Maçlar sponsor Final Çayı. Sabahınız helal Maçlar, hoş gördüğü her birinizi. 22 yanvar 2024. tarihini yaşayırız. Haftanın ilk iş günündeyi. Hava küləklidir. Ümid edirəm ki sizə və təsərrüfatınıza ziyan dəymiyib, əgər dəymiyibsə, indi oyanırsınızsa, bundan oyanasında artıq özünüz idarə edin. Çünki şəxsən Bakıda mən müşahidə elədiyimə qədər ilə güclü küləyi var və bu küləkdən hər an hər kəsə xətər deyə bilər. Gəlin ehtiyatlı olaq. Sabahınız xeyir. Sabahınız xeyir, mənim əzizlərim və doğmalarım. Ümid edirəm ki, iki gün şənbə, bazar, bir qədər dincəldiniz. Havalar da nisbətən mülayim keçirdi. Bəli, bugündən yenə havalar soyuyub. Deyəcəksiniz ki, ayın neçəsinə kimi belə küləkli hava müşahidə olunacaq? Bəli, düz 24-ü gündüzə qədər, yəni gün orta saatlarına qədər. İndi ola bilsin ki, axşama qədər də davam etsin. Bax, belə küləkli hava olacaq deyilənə görə hətta bəzi yerlərdə sulu qar da yağa bilər. Ona görə necə də səbrinizi basın. Mənim kimi soyuğu sevməyən insanlar varsa, necə deyirlər, özünüzü ələ alın və 24-nə kimi səbr edək. Gəlin anonslara baxaq, ondan sonra biləcəyik bugün nələri yaşayacaq. Lökbatan dairəsinə yığışan taksilər avtomobillərin hərəkətinə maniyyə yaradır. Bəs onların qanuni fəaliyyət göstərməsi üçün niyə yer ayrılmır? Siz də Instagram və TikTokda çox vaxt keçirirsiniz. Bunun dopamin aclığı olduğunu bilirsinizmi? Bakıdakı universitetlər hara köçürüləcək? Bu haqda Təhsil Nazirliyinin açıqlaması olacaq. Xəbərin olsun. Pəhriz saxlayırsınızmı? Pəhriz 100% saxlayıram. Onun başqa yolu yoxdur. Pəhriz mən saxlamışam. Məncə daha yaxşısı idman yolu ilə arıqlamaqdır. Daha çox yemək daha yaxşıdır. Çünki bir dəfə gəlir riayətə, yemək lazımdır. Sizin də bununla bağlı münasibətinizi eşitmək istərdik. Bəli dostlar. Birazdan günümüzün mövzusunu, verilişimizin mövzusunu təqdim edəcək və hər zaman olduğu kimi sizdən fikirlərinizi gözləyirik və mütləq şəkildə bizə foto və video göndərin. Çünki bu küləkli havada əhvalımız, ürəyimiz sizin sayənizdə açılsın. Amma bu an üçün hər zaman olduğu kimi gözəl duaların və niyyətlərin vaxtıdır. Bizi izləyən hər kəsə, bizi izləməyən hər kəsə bir dua göndərirəm. Buradan deyirəm, eviniz, yuvanız hər zaman isti olsun. Süfrəniz, eviniz bərəkətli olsun, pür rəngi, isti çay, heç vaxt əski olmasa süfrənizdə mən məzlərim. Xəbərin olsunun, yaxın dostu və baş sponsoru Final Çaydır. 30 ildir ki, həyatımızda olan Final Çay öz keyfiyyətini qorumaqla bir klasikaya çevrilmiş və ölkəmizin bütün bölgələrində sevilərə içilməkdədir. İllərdir dəyişməyən keyfiyyəti və dadı ilə Final Çay doğrudan da klasika olmağa layiqdir. İllər ötsə də, insanlar və məkanlar dəyişsə də Final Çay ilk günkü keyfiyyətini, orijinallığını, ləzzətini və təbiliyini qoruya bilib süfrələrə dad qatan. Özəl günlərimizdə, söhbətlərimizə sirdaş olan və ölkəmizin bütün bölgələrində sevilərə içilən Final Çay öz dolğun bergamot ətri və dadı ilə çay sevərlərə fərqli hisslər yaşadan yeni ultra Earl Grey çeşidini təqdim edir. Təbii bergamot ətri çaya xüsusi qeyri-adi xoş ətir və dad verməklə yanaşı, nostaljanlar yaşadır. Final Çay o bir klasikadır, bəli dostlar. Bu soyuq gündə elə çayınızı isti edin, bizə yaxın gəlin. Mövzumuzu sizə təqdim edirəm. Pəhriz saxlayırsınız, yoxsa yox? Və yəqin ki, çoxlarınız artıq internetdən, elə o sosial şəbəkələrdən görürsünüz ki, müəyyən insanlar, müəyyən dietoloqlar çağırış edir, deyir, gəlin 14 günlük marafona keçək, 21 gün pəhriz saxlayaq, bəziləri deyir, ümumiyyətlə yemiyək, ancaq su ilə, yəni ancaq su içək, çünki su qida deyil, bu cümlə düzgün olmazdı, məyər desəydim ki, ancaq su ilə qidalanaq, bəli. Və müxtəlif fikirlər gəlir və son dövrlərin eşitdiyim qədər, oxuduğum qədər ən məşhur pəhriz növləri də var, onu da yaza bilərsiniz. Məsəl üçün, keto pəhriz deyirlər ki, orada ümumiyyətlə karbohidrat dediyin hər bir şeydən imtina edirlər, ancaq zülalla bəslənirlər, ancaq onu yerlər. Bəs həkimlər bu barədə nə düşünür? Onu da biləcəyik. Amma gəlin elə bunu yazaq ki, pəhriz saxlayırsınız, neçə ildir saxlayırsınız və pəhrizin bir xeyrini görmüsünüzmü? Belə də insanlar var ki, uzun müddət pəhriz saxlayırlar, daha sonra dişləri tökülür, dəriləri qırışır, saçları tökülür, təkcə arıqlamaqdan da danışmırıq. Həm də o sağlam qidalanma məsələsi də var. Bəzən insanlar var ki, ümumiyyətlə, hər hansı bir xəstəliyə görə həkimlər birinci deyirlər ki, elə
bəhriz saxlamaq lazımdır. Yazın, müzakirə edək, danışıq. Həm də axı bəhriz saxlamaq indi bir dəbdir. Bunu da etiraf etməliyik. Yazın, əziz tamaşaçılar, hara yazacaqsınız? Təbii ki, 055-214-99-94 nömrəsində maraqlı mesajlarınızı gözləyirik. Çünki mövzu olduqca maraqlıdır məncə. Yazın həm də videolarınızı, fotolarınızı bizə nəsir. Cəmin, baş verən bir problem ola bilər. Hətta küləklə bağlı yaşadığınız ətrafda gördüyünüz bir qəza ola bilər ki, onu da mütləq bizlə bölüşün. Həmən ictimailəşdirək və tezliklə problem həllini tapsın bu öz yerində. Mövzuyla bağlı da təbii ki, fikirlərinizi gözləyirik. Az əvvəl qeyd etdiyimiz kimi, pəhriz saxlayırsınız və siz əvvəl pəhriz saxlayırsınız, sonra pəhriz sizi saxlayırsa, bu ayrı məsələ. Amma arıqlanmaq üçün pəhriz saxlayırsınızsa, mən verilişin sonuna qədər buna qarşı olacağım, nə baş verirsə versin. Yəni, arıqlamaq nədir? Təbii ki, köklü özdə bir növ sağlamlıq deyil. Arıqlamağı sağlamlıq kimi görənlərdir var, amma mən düşünürəm ki, bu bir yerə qədər olmalıdır. Öz fikrimdir. Çox arıqlamaq da mən düşünən ki, sağlamlıq deyil. Bu və digər fikirlərinizi bizimlə bölüşün və bu yerdə bir məqam yadıma düşdü. Biz bir dəfə Rübabə Muradovanın əzizlərindən birinə müsahibə alırdıq bir neçə il əvvəl. O belə bir ifadə işlətmiş ki, o vaxtlar Şövkət xanım, Rübabə xanım xarici ölkələrə, belə deyək, kurort zonalarına köçəlməyə gedirdilər. Yəni, il boyu o qədər işləyirdilər. Belə deyək, şənliklərdə, konsertlərdə falan enerji itirirdilər ki, ora köçəlməyə gedirdilər. Baxın, bu anlayış artıq bizdə arıqlamağa getməklə dəyişib. Çox maraqlı mövzudur, bütün bu barədə fikirlərinizi gözləyəcəyik. Amma bu arada mən sizə təbii ki, ənənəvi olaraq hava haqqında məlumatla çatdırım. Az əvvəl küləklə bağlı məlumat verdik sizə. Bəs görək bugün üçün sinoptiklər hava ilə bağlı nə deyir? Digər, yəni havanın digər detallarla bağlı, yağıntı ilə bağlı. Özür istəyirəm, bizə deyirlər ki, bugün buludlu olacaq, arabir tutulacaq hava, amma ümumilikdə yağmursuz olacaq. Günün ikinci yarısında fasilələrlə yağıntılı olacağı, gecəyə doğru isə bəzi yerlərdə sulu qara keçmə ehtimalı da var. Bəli, belə bir xəbərimiz var. Temperatura gələndə gündüz 3-6 dərəcə isti, rayonlarımızda isə bəzi yerlərdə arabir yağıntı olacaq. Qar yağacağı gözlənilir, ayrı-ayrı yerlərdə intensiv olma ehtimalı var və temperatura gəlincə, gecə 1 dərəcə şaxtadan 4 dərəcədə isti, gündüz isə 4-9 dərəcə isti gözlənilir. Dağlarda isə gecə 2-7 dərəcə şaxta olacaq istənilən hava şəraitində. Sizə uğurlu gün arzulur, əziz tamaşaçılar isə sordu, belə havada əlinizi qalın eləyin, gününüz gözəl keçsin. Bəli dostlar, əlinizi qalın eləyin bir mənalı şəkildə, çünki küləkdir. Ümumiyyətlə deyirlər ki, şaxta da gəzintiyə çıxarın körpələri. Dünyada belə bir, belə deyək, səhiyyə işçilərinin bir məsləhəti var. Amma küləkdə deyir uşaqları heç bir halda gəzintiyə çıxartmayın. Hətta çox möhkəm geyindirsəniz belə. Dostlar, çox maraqlı bir videomuz var. Azərbaycanın dağ göllərindən biri olan Maral göl donub. Bəli, havalar soyudusa, deməli, göllər də donacaq. Bu barədə Ekologiya və Təbii Sərvətlər Nazirliyinin mətbuat katibi İradə İbrahimova Facebook səhifəsində paylaşım edib. Hazırda gölün üzərində təxminən 5 cm qarınlığında buz var. Və deyirəm, nə yaxşı ki, sosial şəbəkələr var və artıq ora yüksək keyfiyyətli videoları, fotoları da yükləmək mümkündür ki, artıq gedib heç kimdən müsahibə də istəmirsən, material da istəmirsən, foto, video da istəmirsən. Hər şey, bax, belə açıq resurslardadır, götürüb istifadə edirsən və biz də özümüzə borc bildik ki, səhərin bu çağında donmuş Maral gölün görüntülərini sizə təqdim edək. Belə dostlar, ümid edirəm, əhvalınız düzəldi bir qədər. Çünki bəziləri deyir ki, şaxta olmasa, qar olmasa, torpaq yazda və yaxud yayda bərəkətli məhsul verməyəcək. Amma bir şey var ki, bunun bərəkəti bitmir, tükənmir. Deyəcəksiniz, nə o elə, mən məzlərim. Bu, Bakının tıxaclarıdır. Bərəkətdən boluq, nə qədər deyirsiniz, tıxacımız var, tıxac bitmir. Gəlin bir nəzər salaq, bax, mən elə düşündüm ki, səhərin bıçağında elə Yasamaldan gəlim, üzü şəhərə gəlim də sanki. Bəli, görürsünüz ki, artıq Tbilisi prospektində müəyyən hissələrində qırmızı var. Bu da o deməkdir ki, 17 kilometrdə hərəkət sürəti görürsünüz. Həsən Əliyev maraqlıdır. Yeniləyirəm, nə əcəbsə Həsən Əliyevdə hərəkətlilik var. Ümumiyyətlə, belə yanından keçmir Tbilisi prospekti. Köhnə avtovağza dairəsinə qədər açıqdır. Ondan sonra kəsişən əsas küçələr deyirəm, Abbas Qulu Ağabakixanov da açıqdır, Nəcəf bəy Vəzirov da açıqdır, İlqar İsmalov da açıqdır. Bax, belədir vəziyyət, ürək açandır. Nə yaxşı. Baxmayaraq ki, hava artıq pistir. Biz də adətən belə oluruq. Hava biraz yağış, külək, qar olan kimi tıxac daha da çoxalır. Daha sonra nə görürük? Atatürk prospekti, Vagif prospekti, Nəsib bəy, Yusif bəyli yollar açıqdır. Bir qədər, belə deyək də, qaranlıq məqam
Bir qədər qaranlıq məqamı görürsünüz. Bu da Koroğlu Rəhimov küçəsidir. Biraz orada neçədir hərəkət sürəti? 25 kilometrdir. Pis deyil. Ən azından mühərriki söndürüb oturmayıblar. Gəlin baxaq, Heydər Əliyev prospekti bir hissəsi açıqdır, digər hissəsində isə artıq biraz hərəkətlilik çətinləşir. 36 kilometr göstərir hərəkət sürətini və daha sonra asan xidmətin yanından isə daha qırmızıdır. Bu isə deməkdir ki, vəziyyət orada o qədər də ürək açan deyil. Ziya Bünyatov və Böyük Şor şosesi görürsünüz. Kəsişən istiqamətlərdə yollar açıqdır. Babək prospekti də açıqdır. Yeniləyirəm xəritəni. Bəli, açıqdır. İşlək vəziyyətdədir. Hər zaman olduğu kimi tunel hissəsində qızarıb 15 kilometr göstərir hərəkət sürətini. Və Yusif Səfərov da bir istiqamət açıqdır. Digər istiqamətdə isə 14 kilometrdə hərəkət sürətini özünüz görürsünüz. 28 maya Mehdi Mehdizadəyə göz salaq. Hər zaman olduğu kimi eyni vəziyyətdir. Və kəsişən Azadlıq prospektinə 28 may kəsişən hissədə görürsünüz ki, 11 kilometrdir hərəkət sürəti. Neftçilər prospekti 8 noyabr açıqdır, açıqdır və gəlir Azneft dairəsinə keçən hissədə gördünüz ki, bəli, artıq vəziyyət belə qızarır. Yollar qızarıb, Adil İskəndərov isə ümumiyyətlə 3 kilometrdir. Cihazları yoxlayaq, necə deyirlər, saatları yoxlayaq. Mənim cihazımda 07:40-dır dostlar, deməli 8-ə qalır. 8-də hamı dərsdə, məktəbdə, ali məktəbdə olmalıdır. Biz isə anonslara baxırıq. Lökbatan dairəsinə yığışan taksilər avtomobillərin hərəkətinə maniyə yaradır. Bəs onların qanuni fəaliyyət göstərməsi üçün niyə yer ayrılmır? Siz də Instagram və TikTokda çox vaxt keçirirsiniz. Bunun dopamin aclığı olduğunu bilirsinizmi? Bakıdakı universitetlər hara köçürüləcək? Bu haqda Təhsil Nazirliyinin açıqlaması olacaq. Xəbərin olsun. Pəhriz saxlayırsınızmı? Pəhriz 100% saxlayıram. Onun başqa yolu yoxdur. Pəhriz mən saxlamışam. Məncə daha yaxşısı idman yolu ilə arıqlamaqdır. Daha çox yemək daha yaxşıdır. Çünki bir dəfə gəlir riayətə, yemək lazımdır. Sizin də bununla bağlı münasibətinizi eşitmək istərdik. Bəli, əziz tamaşaçılar, indicə qoşulanlarınız varsa aranızda, bir daha elan edirəm mövzumuzu, sizə belə bir sual vermişik, pəhriz saxlayırsınızmı? Saxlayırsa bunun detallarını bizə deyin. Bir, bunun xeyrini görürsünüzmü? İki, nə pəhrizidir, sağlamlıq çındımı, arıqlamaq çındımı və s. Veylaq və yaxud da pəhrizinizin tərkibində hansı qidaları var, necə saxlayırsınız, bu hansı pəhrizidir, adı nədir? Maraqlı gəlin, bütün müzakirə edək, açar mövzumuzu bir xalça kimi görək vəziyyət necədir. Və mən gəlmiş, bizə gələn cavablardan bir neçəsini artıq səsləndirməyin vaxtı olduğunu düşünürəm. Qubadan daimi tamaşaçımız Həcər xanım bizi yazır ki, 35 yaşım var, hələ ki pəhriz saxlamıram, nə etsəm də elə eyni çəkidə qalıram. Bir bəxtim bunda gətirib ki, eyni çəkidəyəm. Bəli, bu qadın üçün düşünəm ki, böyük xoşbəxtliklərdən biridir ki, nə etsəz də şəkliniz dəyişmir. Təbrik edirik sizi səhərin bu vədəsində. Ucardan bizə mesaj var, Seva xanım yazır, deyir ki, mən üz gənəsi üçün pəhriz saxlamışam, effektini görmüşəm. Çox maraqlı bir pəhriz, bu üç dəfə də eşitdim. Növbəti mesajda fürsətdən istifadə edib səsləndirim. Sabahınız xeyir, əziz tamaşaçımız. Tamaşaçımız zəncə bizi salamlayır və biz də salamlayırıq. Mən pəhriz saxlamaq istəyirəm, ancaq sözümün üstündə dura bilmirəm, deyir. 53-27 nömrəli abonent. Niyə dura bilmirsiniz? Cəhd edəmişsinizmi? Bunlardan da gəlin danışa, əgər vaxtınız uyğundursa. Məndə əksinədir. Neyin edirəm, kökələ bilmirəm. 18 edir, müşahidə edirəm, eyni çəkidəyəm. Nə azalır, nə çoxalır. Amma çox arıqlıq da yaxşı deyildir tamaşaçımız 15-05 nömrəsindən. Bəli, belə bir vəziyyət var. Mesajlara diqqət edəndə siz də yazın, tamaşaçılarımız və bizə mesajlarınızın içində həm də foto və video da göndərə bilərsiniz. Görək, yaşadığınız yerdə vəziyyət necədir? Hansı ki, o fotolardan biri artıq səhv eləməmsə bizə gəlib. Görürüm ekranda, bəli, bu fotodan gedir söhbət. Bu fotonu bizə daimi tamaşaçımız Qubadan göndərib, Əli kəndindən Əmrah bəy və Əmrah bəy eyni zamanda mövzuna bağlı bizə fikirlərini yazıb. Qeyd edir ki, məndə mədə ağrısı baş verəndə pəhriz saxlayıram. 2024-cü ildə isə özümə söz verdim, ən gözəl pəhriz tütündən əlvida deməkdir, onu da bacardım. Həm də mən onu, bəli, imtina eləyə bildim. Təbrik edirik Əmrah bəy sizi və bu gözəl fotoya görə, həm təkcə bu gözəl fotoyu yox, hər gün bizə göndərdiniz bu gözəl silsilə fotolara görə sizə dərin təşəkkür edirik. Daha sonra bir dənə də maraqlı videomuz var. Gəlin, baxaq videoya. Video Türkiyədə baş verib. İnsanlar, bax, belə çox ağır vəziyyətdə qar insan boyuncadır, yəni.
Bax belə özləri özləri çalışırlar ki, yol açsınlar. Yəni, çox acınacaqlıdır vəziyyət. Mən o qarı görsəm, mənim orada elə infarkt vurar. Türkiyənin Hakkari vilayətində baş verir. İnsanlarda, yəni həqiqətən də həyat eşqi var. Biz də deyirik ki, ay cəmaat qış gəldi, ay cəmaat qar yağdı. Qar belə olur. Baxın, insanın görün, demək olar ki, boyuna qədər qar yağdı. Bilirsən necədir? Bizdə Bakıda belə qar yağsa, bütün dövlət qurumları o qarın altında qalacaq. Ona görə də Allaha yalvarırıq ki, ya Rəbbim, qurban olaram. Bizə necə deyirlər, rəhmin gəlmir, heç olmasa dövlət qurumlarına rəhmin gəlsin ki, belə qar yağsa altında qalacaqlar, yazıqdılar. Bəli dostlar, bilirsiniz də biz pəhrizdən danışırıq və bu yaxınlarda bir həkimin müsahibəsini baxdım, podkastlar indi bilirsiniz də oxumaq da olar, dinləmək də olar, podkastına baxdım, belə deyək. Çox maraqlı bir ifadə işlətdi, dedi, hər birimizin bir resursu var. Hər bir orqanizmin bir resursu var. Adətən bu resurs 40 yaşına qədərdir. 40 yaşından sonra gəlir, siz bu resursdan düzgün istifadə etmirsinizsə, orqanizmdə müəyyən xəstəliklər başlayır. Şəkər ola bilər, ürək damar ola bilər, bunun da əsas problemi təzyiq ola bilər. Yadınıza gəlir, Azərbaycanda çox geniş, belə vüsat almış bir miflərdən, şairlərdən də biri odur ki, quzu əti, qoyun əti, kərə yağı təzyiqi qaldırır. Əslində, bu qidaların təzyiqlə heç bir əlaqəsi yoxdur. Sadəcə, insan 40 yaşına qədər ağına bozuna baxmayıb, yeyib, içib, alkoqollu içkilərdən həddindən artıq çox istifadə edib, damarlarda tıxanıqlıq, kirəclik, trombosit və s. kimi problemləri yaradır. 40 yaşından sonra orqanizm deyir ki, əzizim, 40 yaş, mən sənə, 40 il, mən sənə maksimal dərəcədə dəstək oldum mu, böyrəklər deyir, mən qanı dövr etdim mi? Ürək deyir, mən bunu daim 7-24 dayanmadan vurdum da, indi məni rahat bırax. Və sən neynədin? Çünki sən, bəli, çünki sən mənim resurslarımdan doğru düzgün istifadə etmədin. Təəssüflər olsun ki, Azərbaycanda hələ də geniş kütlələr düşünür ki, əgər sən köksənsə, əgər sənin qarnın varsa və qadınlar üçün deyilə ətli-butlu qadın, deməli sən sağlamsan. Əslində, bu heç də belə deyil. Bizim sadaladığımız bütün bu fizioloji görüntülər həm də daxili orqanların piylənməsi deməkdir. Ona görə də mən sevinirəm ki, bizim gənclərimiz artıq idmanla məşğul olmağa başlayıb, müəyyən sağlam qida, söhbət ancaq pəhrizdən getmir. Sağlam qidalanmanın özü də bir pəhrizdir ki, qızardılmış yeməklərdən istifadə olunmur, fast foodlardan istifadə olunmur və yaxud dükanlarda rəngi-bərəng o şəkər, həddindən artıq şəkəri çox olan o qazlı içkilər var, hələ alkoqolu demirəm. Ona görə də yazın görək, pəhriz, yəni sağlam həyat tərzinə qayıtdıqdan sonra hansı üstünlükləri görmüşsünüz? Adam var, deyir ki, mənim təzyiqim normallaşıb, mənim qanda xolesterolum düşüb norma və s. vilaxır, yazın müzakirə edək. Yazanlar var və onları mən səsləndirəcəm. Həm də istərdim ki, sizin saxladığınız o pəhriz isə kim məsləhət edib? Bu barədə də bizə deyərsiniz, həkim mi məsləhət edib, internetdən mi görmüşsünüz və yaxud da bir dostunuz, tanışınız mı deyib? Bu da maraqlıdır və eyni zamanda bir nəticəsi varmı? Bunu da sonda qeyd edərsiniz. 94-44 nömrəsində mesajımız var. Tamaşaçımız deyir ki, mən tək çörəyi rasiondan çıxarmaqla 6 aya 16 kiloqram arıqlamışam. Baxın, bu məsələ ilə də biraz çörək məsələsini tamamilə qida rasionundan çıxarmağın da fəsadları olur bəzən. Çünki insan tutar ki, 40 il, 50 il hər gün bir çörək yeyirsə və sonunda gəlib ümumiyyətlə aylarla çörək dilinə dəymirsə, bu da insan orqanizmində fəsadlar yaradır. Az miqdarda yemək lazım. Çünki bədən həmin qidaya vərdiş edir və o qidanın tərkibindən alıb ona lazım olan şəkəri və digər vacib elementlər. Bəlkə onu əvəzləyib başqa şeylə. Ola bilər, amma istənilən halda bir gün çörək ziyan olmaz məncə yəni. Çörəyin tərkibi hazırda rafinə olunmuş undur. Çörəyin tərkibində yağ var, şəkər var, yəni belə hazırlayırlar. Ola bilsin ki, həmin bizim vətəndaş onu başqa bir qida ilə əvəzləyib və həmin o mikroelementləri də o qida vasitəsini alır. Bilirsiniz, bəzən deyirlər ki, deyil, bizim bəs ata-babalarımız deyir, çörək yeyirdilər, heç xəstələnmirdilər. Çünki o vaxt ki, belə deyək də, buğdanın tərkibi də başqa idi. İndiki buğdanın tərkibi başqadır. Yeni-yeni növlər icad olunur, daha çox məhsul almaq üçün icad olunur bu agronom. Bu agronom möcüzəsidir ki, bir də görürsünüz, bir ovuc torpaqdan bir kisə
un və yaxud bir kisə buğda çıxarırlar, dostlar. Ona görə də bəli, artıq məhsul dünyada çoxdur, bazarlarda çoxdur. Amma keyfiyyəti nə qədərdir? Onu nə qədər çox yeyə bilərik? Amma son dövrün bütün həkimləri, təkcə pəhrizlə bağlı olan dietoloq həkimlər yox, ümumiyyətlə həkimlər deyir ki, çalışın həyatınızda 3 məhsuldan imtina edin. İmtina edə bilmirsinizsə, azaldın duzdu, undu, bir də şəkərdi. Və diqqətinizə gətirim ki, Amerikada artıq bu piylənmə sözün əsl mənasında milli təhlükəsizlik səviyyəsinə qaldırılıb. Çünki insanlar orada həddindən artıq çox şəkərli, qazlı sular istifadə edirlər, böyük porsiyalarda yemək yeyirlər, əsas yedikləri fast foodlardır, pizzalardır, burgerlərdir, o yağda qızardılmış o kartof frilərdir və s. ki, kökəlirlər və dövlət artıq bunu nəzarətə götürüb ki, məktəb menyularında, məsələn, duz bu qədər olmalıdır, şəkər bu qədər olmalıdır, un bu qədər olmalıdır. Əli. Ona görə də, dostlar, ən gözəlliyi zənnimcə elə bizim öz mətbəximizdir. Bizim mətbəximiz kifayət qədər balanslı mətbəxtdir, amma biz nəyə görəsə onun həmişə yağlı pili hissəsini yeyirik də, yəni digər təsiflər olsun yeməklərinə istifadə etmirik. Bəli, ən gözəli həm də o da az əvvəl Kübra da qeyd elədi ki, zamanında insan yediyinə diqqət eləməlidir, miqdarına diqqət eləməlidir. Sonra kökələndən sonra insan nə qədər mübarizə aparsa da bəzən öhdəsindən gələ bilmir. Hətta mən görəm, mədə kiçiltmə əməliyyatları da son vaxtlar dəb halını mı alıb, yoxsa daha rahat bir formasıdır. Dəb halını alıb, təəssüflər. Və bunun acı nəticəsini də görürük. Təəssüf ki, son nəticədə bundan dünyasını dəyişənlər də olur, ağır xəstəliyə yoluxanlar da olur. Təbii ki, bu hamıya aid deyil, tək eləmişsizsə sağlam sonluqla bitsin, amma kütləvi şəkildə bu artmaqdadır insanlar və həmin mədə kiçiltmə əməliyyatından qayıtdıqdan sonra yenidən başlayırlar əvvəlki kimi qidalanmağa, sanki bununla hər şey düzəlirmiş kimi olmur, əziz tamaşaçılar. Əsas odur ki, zamanında, vaxtında qidamıza və xüsusən qidamızın tərkibinə və miqdarına diqqət eləyək. Bəs siz bu barədə nə düşünürsünüz? Mesajlarınızı gözləyirik 055-214-99-94 nömrəsində və 36-34 nömrəsində bizə mesaj var. Tamaşaçımız deyir ki, bəli, mən pəhriz saxlayıram, 176 boyum var, çəkim 98-dir, ha çalışıram, arıqlıyım, 10 kiloqram amma alınmır. Yəni, tez-tez pəhrizi pozuram. Nurlan Fərzəliyev yazır bizə Salyandan, bu da bacarmamaq da biraz çətin məsələ düzdür. Nurlan bəy, mən sizə sadəcə bir ipucu verə bilərəm. Ola bilsin ki, əslində sizin probleminiz pəhrizlə də deyil, hormonlarla da ola bilər. Mən çox sizə məsləhət görərdim ki, bir savadlı həkimə yaxınlaşın ki, ümumiyyətlə kökəlməyinizin səbəbini müəyyən etsinlər. Bu yeməkdimi, yoxsa hormonal problemlərdimi? Çünki bəzən bizim orqanizmimizdə müəyyən mikroelementlər və vitaminlər çatışmadığı üçün biz daha çox yemək yeməyə başlayırıq. Lazımsız qidanı qəbul edirik və sonunda bədən də istədiyini əldə etmir və əksinə pi qatları depolanır, bədənə yığılır. Ona görə də həkimlə məsləhətləşmək sizə çox faydalı olacaq. Bir də heç vaxt təslim olmayın. Çox arıqlamağın ən vacib məsələsi odur, təslim olmamaq. Bəli. Çox qəşəng bir mesajımız var, Lordi de desəm. Demək, tamaşaçımız bunu 76-76 nömrəsindən yazıb. O deyir, 18 ildir şəkər xəstəsiyəm, 66 yaşım var, 3 ildir glütenindən, şirniyyatdan imtina elədim, gündə 2 dəfə qidalanıram, atışdırmalarım yoxdur, 28 kiloqram arıqladım, indi nə şəkərim, nə də təzyiqim var, özümü çox yaxşı hiss eləyirəm, qara qara evdən yazıram, adım Fəxriyədir. Fəxriyə xanım, təbrik edirik, səhərin bu gözünə düşünürəm ki, şəkər xəstəsi olan insanlar da bir pozitiv öndərlik elədiniz ki, onlar da məhz sizin kimi davranıb o çətin vəziyyətdən xilas ola bilərlər. Növbəti mesajımız 87-50 nömrəsindən də tamaşaçımız deyir ki, mən bir müddət pəhriz saxladım, hər şey əla idi, yenə özümü buraxdım. Orxan Bakıdan yazır bunu. Orxan bəy, bəli. Heyf, ay Orxan bəy, heyf, çox heyf. Çünki nə qədər özünüzü, ümumiyyətlə bilirsiniz nədir? Həkimlər həm də bunu iddia edirlər ki, ümumiyyətlə pəhriz saxlamaq lazım deyil. Fikir verin cümləyə. Həyat tərzini dəyişmək lazımdır. Yəni, bir müddət əgər siz özünüzü belə, əlinizi belə tutursunuz, ürəyinizin üstünə qoyursunuz ki, mən yeməyəcəm. Amma bir müddət sonra yenə qayıdırsınız əvvəlki vərdiş etdiyiniz qidaya, yəni həyat sonda bizim vərdişlərimizdən ibarətdir və sonda yenə nəticəni də itirirsiniz və əvvəlki vəziyyətə qayıdırsınız. Amma həyat tərzini, münasibəti dəyişəndə onda gözəl nəticə əldə etmiş olursunuz. Ona görə də müəyyən, belə deyək, kitabları oxumaqda, məqalələri oxumaqda fayda var, amma hər nə gəldi oxumayın.
Çünki internetdə kifayət qədər kirli məlumatlar var, xeyli kirli məlumatlar var. Ona görə də ora tam da güvənmək olmaz. Etibar etdiyiniz media orqanları oxuyun, etibar etdiyiniz elmi məqalələri oxuyun və həkimlərlə, təbii ki, inandığınız həkimlərlə bir məsləhət edin ki, görüm, hazırda mən nə edə bilərəm. Bəli, Qazaxdan tamaşaçımız yazır ki, qaraciyərimdə problem olduğundan pəhriz saxlayırdım, xeyli çəki atmışdım, həkim məsləhəti ilə pəhriz saxlamışdım, şirniyyatı yemirdim. Mesaj burada bitir və tamaşaçımız keçmiş zamanda danışdığına görə düşündüm ki, təzədən bəlkə də başlayıb, amma bilinmir. Tək ümid edirəm ki, elə davam eləyir bu pəhrizə, əgər işinə yarayırsa təbii ki. 0707 nömrəsindən də bir maraqlı mesajımız var. Xeyri 100%-dir. Çörəyi azaltmışam. Çayı bir qənd və ya şirniyyatla kifayətləndirəm. Çəkim 73 və 45 yaşım var. Başqa yeməklər doyunca yeyirəm. Coşqun bizə Bakıdan yazır. Bugün Bakıdan da mesajlarımızın sayı artıb. Daha bir mesajı səsləndirim və sonra sözü təkrar verirəm Kübraya. Əziz aparıcılar, pəhriz deyə bilmərəm, amma şəkər xəstəliyi ilə əlaqədar yalnız həkimlərin məsləhət bildiyi qidaları, meyvə tərəvəz, göyərtləri qəbul edirəm. Daimi tamaşaçınız Dəyirmanlı kəndindən Rasim müəllim yazıb Kürdəmirdən. Biz də sizi salamlayırıq Rasim müəllim. Sabahınız xeyir olsun Rasim bəy və mən düşünürəm ki, siz qida vərdişlərinizi dəyişdikcə qısa zaman ərzində sağlamlığınıza qovuşacaqsınız. Bizə daha bir gözəl foto göndəriblər. Əsrarəngiz bir fotodur. Siz də görürsünüz rəngləri bir-birindən gözəl. Amma mesaj Sərdardadır. Sərdar, bəli, mesaj bizə gəlib Oğuz rayonunun Xaçmaz Qışlaq kəndindən. Bəli, Oğuz rayonunun Xaçmaz kəndi də var və Xaçmaz Qışlaq kəndi də var. Tamaşaçımız bizi salamlayır. Biz də sizə sabahınız xeyir deyirik. O gözəl sabahda doğrudan da insanın günü yəqin xeyirli olar. Və bir daha sizə təşəkkür edirik. Bizə bu gözəl fotoları bizdən əsirgəmədiyiniz üçün digər tamaşaçıları səslənirik. Həm mövzumuzla bağlı mesaj yazın bizə eyni zamanda. Gözəl fotoları və problemli videoları da bizimlə bölüşün. Bir daha sabahınız xeyir, saat 8-də dünyada və Azərbaycanda baş verən son xəbərlər diqqətinizə çatdırılır. Hər kəs mina xəritələri ilə bağlı dəqiq məlumat almaq üçün Ermənistana təzyiq etməlidir. Bu barədə Azərbaycan Xarici İşlər Nazirliyi X sosial şəbəkəsində paylaşım edib. Ermənistan tərəfindən ayrı seçkilik olmadan yerləşdirilmiş minalar günahsız dinc əhali üçün təhlükə yaratmada davam edir. Daha bir mülki şəxs minaya düşüb. 2020-ci ildən indiyə dək ölənlərin sayı 342 nəfərə çatıb deyə paylaşımda qeyd olunur. Yanvarın 21-də saat 13 radələrində Ağdam rayonunun işğaldan azad edilmiş ərazisində mina partlayışı nəticəsində 1980-ci il təvəllüdlü Ağcabədi rayon Kürdlər kənd sakini Faiq Abuşovun xəsarət alması barədə rayon prokurorluğuna məlumat daxil olub. Prokurorluq əməkdaşları tərəfindən hadisə yerinə baxış keçirilib, digər zəruri istintaq hərəkətləri aparılıb. Hazırda faktla bağlı Ağdam rayon prokurorluğunda araşdırma aparılır. Balakəndə çay sahilində onlarla qəbir aşkarlanıb, qəbirlər rayonun Katex kəndində, Katex çayının sağ sahilində kənd sakinləri tərəfindən aşkar olunub. Sakinlərin sözlərinə görə çayda suyun artması nəticəsində məcranın dəyişməsi bu qəbirləri aşkara çıxarıb. Ərazidə təxminən 50-60 qəbrin olduğu bildirilir. Güman olunur ki, qəbirlərdəki insanlar ötən əsrin 20-ci illərindən sonra Stalinin dövründə repressiyaya məruz qalaraq məhbus həyat yaşayıblar. Ölən insanlar isə bu ərazidə dəfn ediliblər. Füzuli şəhərinə növbəti köç kərvanı yola düşüb. Bu mərhələdə Füzuli şəhərinə daha 30 ailə, 106 nəfər köçürülür. Onlardan 17 ailə Bakı şəhərindən, 4 ailə Abşeron rayonundan, 4 ailə Sumqayıt şəhərindən, 4 ailə Füzuli rayonundan olub, daha bir ailə isə Beyləqan rayonunda qeydiyyatda olub. Bununla da bugünkü köç də nəzərə alınmaqla Füzuli şəhərinə cəmi 440 ailə, yəni 1625 nəfər köçürülür. Mən oradan gələndə 25 yaşım vardı, indi 58 yaşım var. Bir oğulla gəlmişdim, indi 3 nəvə ilə qayıdıram ora. Sevincimin həddi hüdudu yoxdur. 30 ildən sonra torpağıma qayıdıram, vətənimə qayıdıram. Heyf ki, bu sevinci valideynlərimiz də istəyərdi. Ancaq təəssüflər ki, onlar həyatda yoxdur. O vaxtı, yəni içimizdən də olsa ağladıq, acı hisslər keçirdik. Torpağı tərk edib gələndə, ya məcburi vəziyyətdə. İndi bu günləri sevincinə,
qürrəylə, qürurla gedirəm ki, mən vətənimə gedirəm. Həm sevincli, həm kədərli. Sevincli ona görə ki, torpaqlarımız qayıdıbdır, azad olub işğaldan. Kədərli ona görə ki, şəhidlərimiz olubdur. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizin, iştirak edənlərin canı sağ olsun. Bugün vətənimizə gedirik, hisslərimizi sözlə ifadə edə bilmərik, gözəl hisslərdir. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can salı versin, prezidentimiz var olsun, həmişə sülh olsun. Bugünləri mən uşaq çıxmış, vaxtı çıxmışam, bugünləri balalarımı öz övladlarımla gedirəm. İnşallah onların xeyir işlərin, gözəl günlərin öz elimizdə, öz evimizdə, öz obamızda inşallah keçirdərik. Çox həyəcanlıyam, çox sevincliyəm. Həm kədərliyəm, həm sevincliyəm. Çünki uşaq vaxtı çıxmışam oradan, heç yadıma belə düşmür. Ancaq valideynlərimin danışığından eşitdiklərimdir. Biləsuvarda baş verən kütləvi dəm qazına zəhərlənmə ilə bağlı təbib açıqlama verib. Dünən gün ərzində Biləsuvar rayon mərkəzi xəstəxanasına dəm qazına zəhərlənmə şübhəsi ilə 11 nəfər müraciət edib. Onların hər birinə zəruri tibbi yardım göstərilib və ambulator müalicə üçün evə buraxılıblar. Xarici xəbərləri keçid alırıq. Husilər yaxın şərqdə hər 3 su yolunu bağlamağı planlaşdırır. Yəmən mənbələrinin bildirdiyinə görə Ənsarullah yaxın şərqin bütün 3 əsas su yolunu Bab, Əl-Məndab, Hürmüz Boğazı və Süveyş kanalını Amerika, Britaniya və İsrailə bağlamaqla Əqsa üç bucağı adlandırdıqları planı həyata keçirməyə düşünür. Husilərin Qırmızı dənizdəki hücumlarının arxasında İran və Hizbullah dayanır. Reuters agentliyi mənbələr bildirir ki, İran Husiləri təkcə maliyyələşdirmir, silahlandırır və öyrədir. Həm də Qırmızı dənizdə gəmilərə hücumların planlaşdırılmasında birbaşa iştirak edir. Həmçinin yaralılara kəşfiyyat məlumatları verir deyə məqalədə qeyd olunur. Tel-Əvivdə kütləvi miting keçirilib. Etirazçılar Netanyahu hökumətinin devrilməsini və yeni seçkilərin keçirilməsini tələb ediblər. Etirazçılar Netanyahunun evinə doğru yürüş edərək Həmasla məhbusların mübadiləsinə dair razılaşma tələb ediblər. Bir neçə min insan Fransada immiqrasiya qaydalarını sərtləşdirən yeni qanunla razılaşmadığını bildirmək üçün Paris küçələrinə çıxıblar. Fransanın Daxili İşlər Naziri Gérald Darmanin'in hazırladığı normativ akta qarşı keçirilən mitingdə Həmkarlar İttifaqı və Tələbə Təşkilatlarının, eləcə də siyasi partiyaların nümayəndələri qatılıblar. Üzü Eyfel qülləsinə baxan Trakakadera meydanına toplaşan etirazçılar Darmanin qanununu ləğv edin və fransız və ya immiqrant hamımız fəhlə sinfi şüarları səsləndirirlər. Miting keçirildiyi ərazidə gücləndirilmiş polis qüvvələri olub, lakin onlar etirazçılara müdaxilə etməyiblər. Şimali Koreya Putini ən yaxın dostu adlandırıb. Şimali Koreya Xarici İşlər Nazirliyi Rusiya prezidentinin Koreya xalqının ən yaxın dostu olduğunu bildirib və ölkəyə səfər edəcəyi təqdirdə prezidenti hərarətlə qəbul etməyə hazır olduqlarını əlavə edib. Putin yaxın gələcəkdə Koreyaya səfər etməyə hazır olduğunu bildirdi deyə Koreya Mərkəzi Xəbər Agentliyi məlumat verib. Yanvarın 23-də yer kürəsində maqnit qasırğası gözlənilir. Bu barədə Rusiya Elmlər Akademiyası Kosmik Tədqiqatlar İnstitutunun Günəş Astronomiya Laboratoriyası məlumat verib. Alimlər proqnozlaşdırırlar ki, səhər saat 6-da şüalanma zəif qasırğa səviyyəsinə çatacaq və bu baş vermədən əvvəl və sonra bir neçə saat ərzində geomaqnit pozğunluqları qeydə alınacaq. Amerika Birləşmiş Ştatlarında kəskin hava şəraiti bir həftə ərzində azı 89 nəfərin ölümünə səbəb olub. Bildirilib ki, Tennessee-də 25, Oregon-da ən azı 16 nəfər, o cümlədən 3 nəfər ağacın aşdığı avtomobildə həlak olub. Soyuq, güclü külək, qar və buzlu hava səbəbindən ölüm halları Illinois, Pensilvaniya, Mississippi, Washington, Kentucky, Wisconsin, New York və New Jersey ştatlarında da qeydə alınıb. The Economist jurnalının yeni sirli üz qabığı işıq üzü görüb. Bilməyənlər üçün xatırladaq ki, jurnal ən varlı Rothschildlər ailəsinə məxsusdur və hər yeni üz qabığı qarşıdan gələn siyasi hadisələr əks etdirir. Bu dəfə də sir az deyil, gəlin Trumpın saç düzümü şəklində olan atəşə diqqət edək.
Amerikalı iş adamı ve SpaceX'in kurucusu Elon Musk karşıdan gelen prezident seçkilərində Amerika Birleşmiş Ştatlarının hazırki prezidenti Joseph Biden'a səs verməyi planlaşdırmadığını açıqlayıb. Sahibkar sosial şəbəkədə Ağ Evin hazırki sahibini dəstəkləmək istəmədiyini yazıb. Jurnalistlərlə söhbət zamanı Musk 2020-ci ildə seçkilərində Biden'a səs verdiyini itiraf edib. Bu dəfə Biden'a səs verəcəyimi təsəvvür edə bilmirəm deyə biznesmen vurğulayıb. İndoneziyanın paytaxtı dəyişir. 10 milyondan çox insanın yaşadığı bataqlıq ərazidə tikilmiş paytaxt Jakarta Borneo adasına köçürüləcək. Lökbatan dairəsinə yığışan taksilər avtomobillərin hərəkətinə maniyə yaradır. Bəs onların qanuni fəaliyyət göstərməsi üçün niyə yer ayrılmır? Siz də Instagram və TikTok'da çox vaxt keçirirsiniz. Bunun dopamin aclığı olduğunu bilirsinizmi? Bakıdakı universitetlər hara köçürüləcək? Bu haqda Təhsil Nazirliyinin açıqlaması olacaq. Xəbərin olsun. Pəhriz saxlayırsınızmı? Pəhriz 100% saxlayıram. Onun başqa yolu yoxdur. Pəhriz mən saxlamışam. Məncə daha yaxşısı idman yolu ilə arıqlamaqdır. Daha çox yemək daha yaxşıdır. Çünki bir dəfə gəlir həyata, yemək lazımdır. Sizin də bununla bağlı münasibətinizi eşitmək istərdik. Xəbəriniz olsun ki, bəli, xəbəriniz olsun ki, Bakı metropolitenin Nizami stansiyasında platformanın tamamında sağlamlaşdırma və gücləndirmə işləri aparılır. Bakı metropoliteni Qapalı Səhmdar Cəmiyyətindən verilən məlumata görə ağır hidroloji şəraitdə yerləşdiyindən stansiya müntəzəm olaraq nəzarət altında saxlanılır. Bildirilib ki, stansiyanın tavan örtüyü sökülərək müvəqqəti işıqlandırma sistemi qurulub. Bütün tədbirlər başa çatdıqdan sonra stansiyanın tavan örtüyü yenisi ilə əvəz olunacaq. Bu il ərzində təbii ki, işlər tamamilə yekunlaşdırılacaq. Sadəcə olaraq bunun bir qədər uzun müddət aparması ilk növbədə sərnişin təhlükəsizliyi ilə bağlıdır. İkinci məsələ də Bakı metropolitenin mövcud infrastruktur imkanları daxilində aparılır. Qeyd etdiyim kimi, şərait yalnız gecə növbəsində gərginliyin olmadığı dövrdə aparılmalıdır və eyni zamanda tavanda iş aparıldığı üçün orada xüsusi təsərrüfat qatarlarının üzərində olan qaldırıcı qurğulardan istifadə olunmaqla bu işlər aparılır. Amma sərnişinlərin əmin olsunlar ki, onların təhlükəsizliyi baxımından hər hansısa bir maniyyə problem yoxdur və eyni zamanda görülən işlərin keyfiyyəti də o həddə olmalıdır ki, növbəti cari və yaxud da əsaslı təmir dövrünə qədər stansiya infrastrukturu təhlükəsiz şəraitdə sərnişinlərinə xidmət göstərsin. Əziz tamaşaçılar, daha bir maraqlı xəbərimiz var. Dövlət İmtahan Mərkəzi Ali Təhsil Müəssisələrinin və Milli Elmlər Akademiyasının magistratura səviyyəsinə qəbul elan edir. İmtahanda iştirak etmək üçün bakalavrlar üçün ərizə qəbulu Dövlət İmtahan Mərkəzinin rəsmi saytı vasitəsilə aparılır. Bakalavrlardan yanvarın 15-dən 29-una dək qeydiyyatdan keçmək tələb olunur. İmtahanda iştirak üçün ödəniş 50 manatdır. İmtahan fevral ayının 11-də keçiriləcəkdə bu magistraturaya qəbul imtahanının birinci cəhdidir. İmtahanda bakalavrların 3 fən üzrə bilikləri yoxlanılır. Bu illəri magistraturaya qəbul qaydalarında bir dəyişiklik edilibdir. Bu, xarici dil fənni ilə bağlıdır. Əvvəl xarici dil fənni üzrə 25 tapşırıq təqdim olunurdu, ancaq bu illəri 20 tapşırıq veriləcəkdir. Ancaq eyni zamanda bakalavrların yazı qabiliyyətləri də yoxlanılacaqdır, yəni onlar inşa yazacaqlar. İki mövzu təqdim olunur, həmin o iki mövzudan birini seçirlər və inşalarını yazırlar. İmtahan müddəti də bu dəyişikliklə əlaqədar artırılıbdır. Əvvəllər 3 saat verilirdi ümumi olaraq, ancaq indi 3 saat test tapşırıqlarının cavablandırılmasına veriləcək. Bu 95 tapşırıqdır. Yarım saat isə həmin o yazı işinin yerinə yetirilməsi üçün bakalavrlara veriləcəkdir. Bəli dostlar, xəbərləri də eşitdiniz. Belə baxıram ki, artıq bu xarici universitetlərə daxil olarkən esse tələb eləyirlər abituriyentlərdən. İmtahan verənlər bunu bilir. Bizdə də bu belə tətbiq olunursa nə maraqlı. Amma maraqlı olan məqamlardan biri də yəqin illərdir. Eşidirik ki, Azərbaycanın bütün universitetləri cəmləşiblər Bakıya.
Bakının müəyyən hissəsinə və bu da sıxlıq yaradır. Hər kəs üçün sıxlıq yaradır. Tələbələr üçün də, elə müəllimlər üçün də. Bəs həqiqətən də universitetləri nə vaxt kənara köçürəcəklər və yaxud başqa şəhərlərə köçürəcəklər? Nə vaxt start veriləcək bu məsələ? Yataqxanalar da yoxdur. Özünüz görürsünüz, uşaqlar, tələbələr, onların valideynləri, onlara ev kirayəsi tapınca min bir zülümlə rastlaşırlar. Bəs nə vaxt bu məsələlər hamısı kompleks şəklində həll olunacaq? Gəlin baxaq. Bakıda ciddi sıxlıq var. Söhbət nəqliyyat vasitələrindən getmir, insanlardan gedir. Bölgələrdən paytaxta axın bir çox problemlərin yaranmasına səbəb olur. Bu mənada Bakının insan sarıdan yüngülləşməyə ehtiyacı var. İlk olaraq tələbə axınını azaltmaq və universitetləri bölgələrə köçürtmək təklif olunur. Çünki ali təhsil ocaqlarının böyük hissəsi Bakıda yerləşir. Millət vəkili Musa Qasımlı bildirir ki, köçürmə prosesi üçün ciddi planlamaya ehtiyac var. Universitetlərin yerləşməsindən ötürü bəlli şəhərciklər yaranmalıdır. Bu da uzun sürən bir prosesdir. Yəni, universitetlər hansı şəhərlərə, hansı regionlara köçürüləcək, onların orada şəraiti olacaqmı, olmayacaqmı, şəhərcik modeli hazırlanmalıdır. Bizim ölkəmizə hansı sahədə ixtisaslar lazımdır, nə qədər lazımdır və yaxın bir neçə 10 il üçün onların azalma və ya artma ehtimalı necə ola bilər? Təhsil eksperti Kamran Əsədov bildirir ki, hazırda ali təhsil müəssisələrində 187 min tələbə təhsil alır. Onların böyük qismi şəhərin mərkəzi hissəsində yerləşən universitetlərdə təhsil alır. Məsələn, Neft və Sənaye Universiteti, Dillər Universiteti, Slavyan Universiteti. Buradakı universitetlərin hər birinin birbaşa tələbə kütləsi 28 may metro stansiyasından istifadə edilir və bu da hər kəs sıxlığına gətirib çıxarır. Bakının mərkəzində niyə Neft və Sənaye Universiteti olmalıdır? Neft və Sənaye Universitetini biz Neftçalıya köçürə bilərik, çünki neft də var, sənaye məhəllələri də var. Və ya da tibb universiteti niyə Bakının mərkəzində olsun? Universitetlərin bölgələrə köçürülməsi regionların inkişafına da böyük təkan verəcək. Amerika Birləşmiş Ştatlarında aparıcı universitetlər iri şəhərlərdə deyil, nisbətən kiçik şəhərlərdə yerləşir. Bu həmin şəhərlərin inkişaf baxımından çox vacibdir. Baxımdan Azərbaycanda da universitetlərin bölgələrə köçürülməsi bölgələrin iqtisadi inkişafına müsbət təsir göstərəcək. Ona görə bir tərəfdən bölgələrimizdə xidmət sektoru daxil olmaqla bütövlükdə iqtisadiyyatın fərqli sektorlarında tələbin yaradılmasına imkan verəcək. Eyni zamanda imkan verəcək ki, sərmayə qoyuluşu həmin zonalara getsin. Elm və Təhsil Nazirliyindən isə şifahi olaraq bildirildi ki, universitetlərin köçürüləcəyi dəqiq vaxt bəlli deyil. Günel Məmməd Yardlı, Mirəsul Cəfərov. Bəli dostlar, bir daha agah olduq ki, hələ bu müsibətlə uzun illər yaşayacaq, amma Elm və Təhsil Nazirliyi universitetləri şəhərin mərkəzindən və yaxud Bakıdan kənara köçürtmədiyi təqdirdə bir gün ayılacaq görəcək ki, ümumiyyətlə Azərbaycanda tələbə yoxdur. Çünki biraz ayağı tutan, biraz gözü görən, biraz savadı olan, biraz savad almaq eşqi olan insanlar başlarını götürüb gedirlər. Heç yox, heç yox elə Türkiyəyə, Rusiyaya daha ağıllıları, daha savadlıları, daha biliklilik olanları isə gedirlər Almaniya və Amerika Birləşmiş Ştatlarına. Daha imkanlılar deyən mənə. Yox, niyə? Mən deməzdim. Çünki o qədər ağıllı uşaqlar var ki, onlar müəyyən o universitetlərin müsahibələrindən qəşəng keçirlər və çox böyük endirimlər alırlar. Bəzən isə universitet deyir ki, 100%-lıq ödənişi mən həyata keçirəm. Türklər buna burs deyirlər, Amerikada buna scholarship deyirlər və s. və laxır. Yəni, uşaqların təhsil haqqı ödənilir. Ona görə də biz bu məsələləri, çətinlikləri çoxaltdıqca, bax, bizim günümüz də belə olacaq. Ona görə, bəli. Bilirsən necədir? Bax, bir tanışım var. Bilirsiniz, nə dedi mənə? Dedi, mən onu Türkiyədə oxutdururam uşağımı. Bakıdan, dedi, mənə ucuz gəldi. Təsəvvür edirsən. Deyir, Türkiyədə yurtda qalır, yeməyi belədir, nə bilim, xərci belədir, xəsarəti belədir, illiyi bu qədər də hesabladı. Yəni, valideyndir də, yəni, imkanlı, belə imkanlı adam da deyil, sıradan bir orta statistik valideyndir. Deyir, uşağımı Türkiyədə oxutdurmaq, Bakıda oxutdurmaqdan deyir, daha ucuz başa gəlir və keyfiyyəti də təbii ki, daha yüksəkdir təhsilin. Bəli. Bizim ən ciddi problemlərimizdən biri hazırda urbanizasiyalaşma prosesidir Bakıda və hansı regiona gediriksə biz orada bir sönülüyü, solğunluğu görürük. Halbuki havasına gəlincə, belə də qidalarına gəlincə Bakıdan qat-qat öndədir. Küləksiz, sakit, gözəl havası olan şəhərlərimiz, rayonlarımız var. Amma Bakıla müqayisədə bu qədər gözəlliyi olduğu halda insanlar Bakıya axışırlar. Səbəbi də budur ki, iş yerlərinin az olması filan. Amma məsələn, hər rayonda bir iş yeri tikmək təbii ki, var, artırmaq bu prosesi
daha ağır prosesdirsə, amma universitetlərin köçürülməsi ilə bu proses aradan qalxa bilər. Məsələn, belə bir deyim də var, deyir, mənə balıq vermə, balıq tutmağı öyrət. Yəni, orada iş yeri açmaqdansa elə universiteti köçürməklə biz biznesmenləri orada cəlb eləyə bilərik ki, onlar özləri iş yerləri açarlar və bir tələbənin orada olması bir neçə iş yerinin də eyni zamanda orada açılması deməkdir, tamaşaçılar. Bəli, mövzumuz isə pəhrizlə bağlıdır. Pəhriz saxlayırsınızmı və pəhrizinizin tərkibində nələr var, işinizə yarayır mı? Bununla bağlı danışırıq. O pəhriz isə kim deyib və xeyrin görürsünüzmü? Mesajlarımız var, onlardan birini səsləndirim. 0627 nömrəsindən gəlib tamaşaçımız deyir ki, mən Göyçaydan yazıram, mənə də həkim arıqla deyib, amma alınmır. Elə bil, içdiyim su belə məni kökəldir. Ha, məsələ budur ki, az əvvəl Kübra dedi ki, bəzən arıqlama problemi təkcə yeməklə bağlı olmur, genetik və yaxud da hansısa səhhət problemlərinə bağlı ola bilər. Ona görə də mütləq məsələni dərindən araşdırın. 92-46 nömrəsindən daimi tamaşaçımız Əmrah bəy təkrar bir mesaj yazıb. Tamaşaçımız deyir ki, pəhriz saxlamaq üçün kəndi yaşamağı məsləhət görürəm. Bəli, kənd ümumilikdə böyük bir gözəl pəhrizdir. Ələt qəsəbəsindən mesajımız var. 30 yaşım var, deyir tamaşaçımız. Demək olar ki, hər dəfə dietadayım, arıqlayıram, amma iki uşaqdan sonra bədənimdə sallanma müşahidə olunur. Mənə çox üzür bu. 26-51 nömrəli tamaşaçımız deyir. Bunun üçün yəqin ki, hansısa başqa pəhrizlər var. Və növbəti mesajımız Qubadandır. Nuranə xanım yazıb bizə. O deyir ki, mənim həyat məsələlərim mənim üçün pəhrizdir. Nə arıqlayıram, nə kökəlirəm. Bu da maraqlı bir prosesdir. Səhv eləmirəmsə, bir aktrisa demişdi bunu, amma səhv də eləyə bilərəm. Yəni, bir dənə söz demişdi, qadın qarmon deyil, kökəlsin, arıqlasın, qadın həmişə özünə baxmalıdır və özünü bir formada saxlamalıdır. Bəlkə kənardan asandır bu sözləri demək, amma təslim olmaq olmaz və müdriklərdən kimsə demişdi ki, əgər sən təslim olsan, heç nə dəyişməyəcək. Müəyyən idman hərəkətləri edə bilmirsinizsə, mən xanımlara, indi mesaj yazan xanımlara səsləndirəm, ən azı piyada yeriyə bilərsiniz. Amma piyada yeriyəndə də nəzərə alın ki, küləkli havada yeriməyəsiniz. Çünki artıq, bax, belə bir məsələ var. Milli Hidrometeorologiya xidmətində verilən xəbərə görə, yanvarın 22-sində ölkə ərazisində qeyri-sabit, yağıntılı, küləkli hava şəraiti ilə əlaqədar olaraq magistral avtomobil yollarında görünüş məsafəsinin 500-1000 metrədək məhdudlaşdırılacağı ehtimal olunur. Bax, belə dostlar, ona görə də ehtiyatlı olun. Lökbatan dairəsinə yığışan taksilər avtomobillərin hərəkətinə maniyə yaradır. Bəs onların qanuni fəaliyyət göstərməsi üçün niyə yer ayrılmır? Siz də Instagram və TikTokda çox vaxt keçirirsiniz. Bunun dopamin aclığı olduğunu bilirsinizmi? Pəhriz saxlayırsınızmı? Pəhriz 100% saxlayıram. Onun başqa yolu yoxdur. Pəhriz mən saxlamışam. Məncə daha yaxşısı idman yolu ilə arıqlamaqdır. Daha çox yemək daha yaxşıdır. Çünki bir dəfə gəlir həyətə, yemək lazımdır. Sizin də bununla bağlı münasibətinizi eşitmək istərdik. Yaxşı fikirdir, deyir. Xanım deyir, yemək lazımdır. Dünyada bir dəfə deyir, gəlirik dünyaya, yemək lazımdır. Təbii ki, hər birimiz bir dəfə gəlirik və bir dəfə yaşayıb gedirik. Amma yaxşı olardı ki, bu bizə verilən ömür payını keyfiyyətli yaşayaq. Yəni, xəstə olmayaq və yaxud yaşlaşanda müəyyən o xroniki xəstəliklər bizə güc gəlməsin ki, nə özümüzü, nə də ətrafımızdakıları əziyyət vermədən yaşayaq. Yəni, əsas məqsəd də budur, pəhriz qalmaq, yəni doğru düzgün qidalanmaq sonunda bizə həyat keyfiyyətinin daha yüksək olmasını verəcək. Sadəcə təbliğatın bundan ibarətdir, bir də idmandır. Kimsə dedi ki, yəni pəhriz arıqlamağa kömək etmir, idman kömək edir. Əslində, arıqlamağın bir formulu var. İstifadə etdiyiniz kalorilər, xərclədiyiniz kalorilərdən az olmalıdır. Ancaq bu təqdirdə siz arıqlaya bilərsiniz. Dostlar, çox maraqlı bir sujetimiz var. Yəqin ki, çoxunuz sosial şəbəkələrdə gecə-gündüz müəyyən reklamları görürsünüz. Detoks çaylar, detoks kofelər, detoks bilməm şirələr. Hamı da deyir ki, bunu içən kimi arıqlayacaqsan, bunu içdin olacaqsan slim fit. Çox belə dəbdə olan bir sözdür, slim fit artıq beynəlxalq bir ifadədir. Və insanların çoxu təəssüf ki, buna inanır.
Çünki başa düşür ki, arıqlamaq üçün xeyli əziyyət çəkməlidir. Bəs bu çayları, bax, bu kofirləri, bu vasitələri ilə internetdən sifariş edib, özü də bilirsiniz, çoxunun heç dükanda satışı yoxdur. Bir sual verin özünüzə, əgər bu dükanda satılmırsa, bəlkə bunun bir qadağası var, bəlkə bunun tərkibində bir qadağa olunmuş nəsə maddə var ki, bu da insan sağlamlığına birbaşa fəsad törədə bilər. Qəşəng materialımız var, gəlin baxaq, özümüz üçün nəticə çıxaraq. Detoks çayları və müxtəlif arıqlama dərmanları artıq çəkidən xilas olmağın ən asan və rahat üsullarından biri kimi göstərilir. Bir çox saytlarda və sosial şəbəkələrdə onların satışına rast gələ bilərik. Dietoloqlar deyir ki, həmin çay və preparatların zərəri faydasından çoxdur. Çay adamı aldadır, iştahı kəsir, bəli, biz yemirik. Amma bir müddətdən sonra 10 kilo atandan sonra 20 kilo yığırıq və o 20 kilonun daha çətindir sorumatmağa. Ona görə mən tövsiyə edirəm ki, sağlam qaydada yeməyə fikir verərək, stres olmadan, özünüzü heç nədən məhrum etmədən arıqlamaq olar. Sadəcə olaraq, müəyyən bir saatlarda yeməkdən vaz keçməliyik. Məsəl üçün, saat 5-dən sonra hər insan özünü check-up etmədən bu dərmanı içir. Yəni, bəlkəm hansısa bir bilmədiyi bir həstəliyi var, hüceyrələri oyadırlar. Dietoloq bildirir ki, bu yolla arıqlamaqdansa pəhri saxlamaq daha məqsədə uyğundur. Birinci növbədə su içməlidirlər. İlıq, hər zaman ilıq su içməlidir. İnsan arıqlayan ilıq su içməlidir. İlıq su ilə piylər parçalanır və orqanizmdən azad olur. Ona görə tövsiyə edirəm ki, səhər tezdən su içsinlər, ondan sonra həmişə nə yeyirdilərsə, 4-də 1 hissəsini yeyirlər və hər 2 saatdan bir meyvə 12-yə qədər yeməlidir. Axşam meyvə yemək olmaz arıqlayan insanlara. Bəs arıqlama çaylarının sağlamlıq üçün hansı zərərləri var? Arıqlama çaylarının tərkibindəki kimyəvi maddələr və eyni zamanda orqanizmin normal maddələr mübadiləsinin pozulmasına xidmət edən hər hansı qatqı maddələri və eyni zamanda da tərkibi mənşəyi bəlli olmayan kimyəvi maddələrdən olan çaylardan, bitkilərdən hazırlanır ki, bunlardan istifadə etmək zamanla insan orqanizmində qaraciyyə çatışmazlığı və böyrək çatışmazlığına səbəb olur. Eyni zamanda bu kimi çaylardan istifadə edən insanlarda bağırsaq mikroflorası pozulur. Səhiyyə Nazirliyinin Analitik Ekspertiza Mərkəzindən bildirildi ki, onlayn şəkildə satılan preparatlara nəzarət olmadığından hər hansı bir problemlə bağlı vətəndaş özü məsuliyyət daşıyır. Günel Məmmədyalı, Rahil Bəhruzadə. Ötən günlərdə qonağımız oldu. Qonağımız dedi ki, həmişə deyirlər ki, su için, su için. Yəni, artıq içləndə su da dərd verir, Nizami demişkən. Ona görə elə kim arıqlamaq istəyirsə, möhtəşəm miqdarda su içməlidir ki, arıqlasın deyə bir şey də yoxdur. Elə insanlar var ki, su iç, oradan get qutab ye, hə? Ya da kebab ye. Yəni, elə insanlar var ki, su bədənini daha da sallaq edir, gözaltı şişir və yaxud da daha ciddi problemlər yaradır. Su bədəndən çıxa bilmir. Bir neçə gün əvvəl qonağımız bunlar dedi bizə. Düzdür, su gözəl nemətdir və insanların ən böyük hədiyyəsi əslində onları az əvvəl bir tamaşaçımızın yazdığı kimi elə o genetik bir hədiyyədir ki, yeyirlər amma kökəlmirlər. Hamıza bunu arzu edirik. Yox, əgər belə deyilsə, kökəlirsə və yaxud arıqlayırsa, mütləq bunun səbəbini öyrənib davamında özünüzə qarşı pəhriz və yaxud da digər tədbirləri görə bilərsiniz. Və belə bir mesajımız da var, onu da səsləndirəcəm bir neçə mesajdan sonra. Hələ ki, 62-68 nömrəsindən gələn mesajı səsləndirəm. Tamaşaçımız deyir ki, Salyandan Qarabağlı kəndindən yazıram sizə, sabahınız xeyir olsun. Həmişə arıq olmuşam, amma indi kökəlmişəm biraz. Özümü narahat hiss edirəm, arıq yaxşıdır. Son zamanlar az hərəkət edirəm, soyuqda çölə çıxmırıq, çox vaxtı evdə oluram, kökəlmişəm buna görə. Ən vacibi bilirsiniz nədir? Siz artıq öz probleminizin açarını bilirsiniz. Bilirsiniz ki, deməli, hərəkətliliyi azaltmışsınız, kaloriləri xərcləyə bilmirsiniz, kökəlirsiniz və bunun qarşısını alacaqsınız. Hərəkətlə bağlı daha bir mesajımız var, Gəncədən gəlib bizə. 42 yaşım var, deyir tamaşaçımız. İstədiyim formada qalmağa cəhd göstərirəm, ancaq kökəlmə yenə baş verir. Hər gün uşaqları hazırlığa məktəbə aparıb gətirirəm. 8 dəfə uzaq yolla qət edirəm ki, yenə də alınmır. Yeməyimi heç istədiyim qədər yemirəm, bir məsləhət görərdiniz bizə. Baxın, mən bu mesajı deyirdim əziz tamaşaçılarımız ki, məsləhəti heç bizdən də almayın. Yəni, biz efirdə səsləndiririk, heç birimiz həkim deyilik. Mütləq şəkildə
bədəninizlə bağlı kökəlmə probleminizin səbəbini tapmalısınız. Bəlkə də ola bilsin ki, elə özünüz gəzərək, əgər ağrılayırsınızsa, elə idmanla da qarşısını ala bilərsiniz. Yox, əgər o da deyilsə, qidalarla, pərhizlə də alınmırsa, bunu mütləq şəkildə elə əvvəlcədən də məsləhətləşmək lazımdır. İşi bilən insanlardan, ekspertlərdən, həkimlərdən, təbii ki, bu sahədə tibb sahəsi həkimlərdən. Mən xanımdan bir sual verəcəm. Əgər imkanınız olsa, geri dönüş edin mesaj vasitəsilə. Ola bilsin, yeməyinizi azaltmışsınız. Bəs atışdırmalıq necə? Ola bilsin, məsəl üçün çay içirsiniz, yanında bir peçeniyə, bir nəsəl şirniyyat, bir konfet, bir şokolad və bu çox kalorilidir. İnanın mənə, siz onun yerindəsə bir boş qap yemək yiyə bilərsiniz. Kaloriləri bir hesablayın. Görün, gündə nə qədər kalori istifadə edirsiniz. Kömək edəcək. 1470 nömrəsindən maraqlı bir mesajımız var. Tamaşaçımız deyir ki, heç vaxt pəhriz saxlamamışam, saxlamağı da düşünməmişəm, belə bir fikrim yoxdur. Baxmayaraq ki, kiloluyam, amma mən özümü belə çox sevirəm. Bəli, bu da sizin öz işinizi, təbii ki, bu sizin sağlamlığınıza ziyan vermirsə. Əslindən, son dövrlər body pozitiv deyilən bir hərəkət var. Yəqin ki, fikir vermişsiniz ona. Çox-çox həddindən artıq kilolu insanlar da yüz üstü, yəni üç rəqəmli kilolu olan insanlardır. Və onlar da deyirlər ki, onlar öz o kiloları ilə xoşbəxtdirlər. Tək ki, səhətinizdə problem olmasın. Özünüzü sevin, həyatdan, necə deyirlər, zövq alın. Sadəcə səhətinizi necə deyilən, nəzarətdə saxlayın. Bəli, yanlış pəhriz nəticəsində ziyan görən bir tamaşaçımız da var. O da yazıb, hər vaxtınız xeyir olsun. Düz 5 il bundan əvvəl mən arıqlamaq üçün öz başına pəhriz eləməyə başladım. Çörəkdən imtina elədim, hər şey yaxşı gedirdi, arıqlayırdım, sevinirdim. Amma bir gün elə ağrılarla uyandım ki, xəstəxanaya güclə çatdırdılar. Mədə bağırsağım sallandı, çox pis idi vəziyyətim. Güc bəla ilə sağalmışam, amma çalışıram 60 kiloqramdan aşağı düşməsin çəkim. Çalışıram hər şeydən az-az yeyim, hamıya tövsiyə edirəm, öz başına yox, dietoloqla məsləhətləşib arıqlayım. İndi dərd də budur ki, hər yerindən duranda indi dietoloq olub. Bax, problem odur. Sosial şəbəkələrdə reklama 5-10 dollar, 20 dollar, 50 dollar pul qoyurlar. Onun sayəsində daha çox insan onları görür və bəzən də heç tibbi savadı olmayan insanlar iddia edir ki, onlar dietoloqdırlar. Və müəyyən fotoları təqdim edirlər ki, əvvəl sonra, bax, bu adamı mən arıqlatdım, nə bilim, 150 kiloydu, 50 kiloya gətirdim, çıxartdım onu. Ona görə sosial şəbəkələr də bizim fikirlərimizi çox qarışdırır. Diqqətli olun. Sosial şəbəkə məsələsindən də qayıdacaq, əziz tamaşaçılarımız. Çox maraqlı materialımız var. Bir neçə mesajı da səsləndirin bundan öncə. Salam Sərdarla Kübra, sabahınız xeyir olsun. Sizi hər zaman izləyirik, təşəkkür edirik buna görə sizə. Bizim nəslimizə ucadan söz deyirsən kökəlir. Nə fəhriz, nə idman, nə çaylar kömək eləmir. Maraqlı bir mesajdır. Yəni, mən belə bildim ki, kökəlməyə meyillisiniz. Buna görə belə bir mesaj yazmışsınız. 97-53 nömrəsindən də mesajımız var. Tamaşaçımız deyir, canımız sağlam olsun, pəhrizə ehtiyac yoxdur. Yəqin ki, elə pəhrizə də o zaman ehtiyac duyulur ki, canımız sağlam olmur, pəhriz saxlayır ki, sağlam olsun. Astaradan salamlayır tamaşaçımız bizi, biz də sizi salamlayırıq. Mən səhərdən axşama qədər yeyirəm, amma kökəlmirəm, bilmirəm bu yeməklər hara gedir. Nə gözəl. Nə gözəl, inanın ki, bütün Azərbaycan indi sizə paxıllıq eləyir ki, bu qədər yeyirsiniz səhərdən axşama kimi və yenə də formadasınız, kökəlmirsiniz. Gözəl bir şeydir. Deməli ki, sizin metabolizm sisteminiz çox gözəl işləyir və mesajı yazmışsınız belə pozitiv. Deməli, əhvalınız da yaxşıdır, bu da gözəldir. Daha bir pozitiv, eyni tərkibli bir mesajımız var. Tamaşaçımız Dirikdən yazıb, bizi salamlayır, biz də sizi salamlayırıq. Cənub bugün çox aktivdir. Bəli, Azərbaycanın cənubuna böyük-böyük salamlar burada. Çox aktivdirlər, yazırlar, yazın. Mən çox yeyirəm, amma kökəlmirəm. Heç bir xəstəliyim də yoxdur, bəlkə də çox işləyirəm, ola bilər buna görədir. Formada qalıram, həmişə soruşurlar ki, dieta saxlayırsan, deyirəm, yox, Allah verən bədəndir, çox işləmək lazımdır, bədən artıq piləri atsın. Bəli, çox doğrudur. Ən gözəl sağlamlıq hərəkətdir, işləməkdir, idmandır. Yəni, kalori qəbul edirsən 5, xərcləyirsən 8, ona görə də formada qalırsan. Çox adi bir riyazi düsturdur, dostlar. Ona görə də yazın. Və ola bilsin ki, sizin birinizin bəlkə nəsə bir sirri var. Bax, indi bizi biraz kilodan əziyyət çəkən insanlar var. Bayaq da mesajlarda yazmışdılar ki, bir neynirəm, arıqlaya bilmirəm. Bəlkə sizin də nəsə istifadə etdiyiniz bir məsələ var. Məsələn, gündə 10 kilometr piyada getmək,
Ola bilsin, çox işlək bir metoddur. Bir başqası deyə bilər ki, məsələn, 6-dan sonra yemək yeməmək işlək metoddur. Bax, bu cür məqamları da yaza bilərsiniz ki, bölüşək. Amma mən bircə onu bilirəm ki, qəbul etdiyindən daha çox kalori xərcləməlisən ki, formada qalasan və yaxud arıqlamaq istəyirsənsə, kaloriləri daha aşağı salmaq lazımdır. Kalori ilə bağlıysa internetdə çox böyük məlumatlar var. Təsəvvür edin ki, balaca bir şokolad konfet 2 yumurta soyutma yumurtanın kalorisinə bərabərdir. Təsəvvür edin, belə baxsınız ki, konfetdir də nə olacaq, çayla içdim, ax, bir dənə piçenyədə heç nə olmaz, 300 kalori, 400-500 kalori və axşam görürsünüz ki, 3000-ə yaxın kalori yığmışsınız. Əslində isə bizə 3000 kalori lazım deyil. Aşbazdan mesajımız gəlib. Nə qəşəng. Məncə, maraqlı bəli diyetanan bağlı görək, aşbazımız nə düşünür? Tamaşaçımız deyir ki, aşbazam kökəlirəm, amma yemək belə yemirəm. Nədən ola bilər? Deyim, nədən ola bilər. Deyirəm. Çünki hər bir yeməyin dadına baxdıqca ki, duzu necədir, istiyotu necədir, ədviyyatı necədir, hərəsində bir damcı, bir damcı, bir damcı belə dadada görürsünüz ki, axşama bir xeyli kalori toplamışsınız. Bəlkə də bilmədiyimiz məsələlər də var işin içində. Məsələn, deyirlər, yeməyi bişirən insan yemək yeyə bilmir. Amma o adamlar adətən elə kök olurlar. Bəlkə də elə insanın psixoloji olaraq kökələ bilir. Yox. Qoxusu gəldiyicə. Nə danışırsan? Bəs nədən ola bilərmi? Tamaşaçımız deyir ki, aşbazam yemirəm, kökəlirəm. Mümkün deyil. Hətta bu barədə bir lətifə var idi. Vaxtımız varsa danışın. Deyir ki, elə bir aşbaz gəlir həkimin yanına, deyir, ay həkim, mən heç yemək yemirəm. Amma elə kökəm deyir, yəni bu cür nə kökəm. Deyir, gəl belə eləyək. Sən deyir, hər gün dadırsan da yeməkləridir, düzdür, deyir, belə elə. Sən bir dənə böyük qab götür, qazan, qab, tas, nəsə, böyük bir şey. Hər yeməkdən dadanda bir çay qaşığı dadın, bir çay qaşığı da həmin o böyük qabın içinə tök. Gör orada nə qədər qida toplanacaq. Həqiqətən də günün axırına həmin o böyük qab dolur. Yəni, əslində, bax, məsələ də odur. Bir var ki, gündə 2 dəfə, 3 dəfə oturursan, boş qabını görürsən, boş qabın içindəkini görsən, yeyirsən, bununla da qida qəbulu dayanır. Bir də var ki, bütün günü atışdırırıq. Burada bir də piraşki, orada bir dənə, nə bilim, hansı fast food, gedək bir dənə tortla çay içək, filankəsin ad günüdür piroq gətirib, oradan 2 dənə konfet və axşam da gedirik. Ya ananız gözəl yemək hazırlayıb, ya həyat yoldaşınız, axşam da bir dənə qəşən yemək yeyirik. Ondan sonra nə baş verir? Ondan sonra da yatırıq. Nə oldu? Kalorilər qaldı bədəndə və bu da kökəlmə verir. Bəli, pəhrizdən danışırız tamaşaçılarımız. Yazın görək, pəhriz deyəndə siz nəyi nəzərdə tutursunuz, pəhriz necə saxlayırsınız, pəhriz saxladığınızda nələr yeyirsiniz, nə ilə qidalanırsınız. Bunlar da maraqlı, heç bu tərkibdə mesaj gəlmir bizə hələ ki, ancaq çörəkdən imtinanla bağlı mesajlar almışıq. Tamaşaçımız 34-35 nömrəsindən yazır ki, mənim kökəlməyimin sirri var, çox əsəbiyəm. Hə. Bu da maraqlıdır. Məsələn, insan var ki, əsəbi olanda arıqlayır. Yeyir də. Bilirsən, o stresi öz içində bastırmaq üçün psixoloji məqamdır. Nəyəsə əsəbləşir, bədən stresi düşür, adam var ağzı bağlanır, su da keçmir boğazından. Adam da var ki, o stresi yatırtmaq üçün mütəmadə olaraq yeməlidir, ağız işləyir. Ümumiyyətlə, bizim orqanizmimiz, bizim beynimiz mükəmməl işləyir. Bütün bu hərəkətləri ona görə beyin eləyir ki, beyin özü çökməsin. Yəni, insan depresiyaya düşməsin. Öz-öz başını qarışdırır. Bəli, yeməklə yeyir, o stresi yatızdırır. Problem həll olandan sonra, o çətin məqamı adlayandan sonra beyin deyir ki, yaxşı, biz çətin dövrü keçdik, indi gəl arıqlayaq. Ona görə də öz orqanizminizin qədrini bilin ki, ona yaxşı qulluq edin ki, ömrünüzün sonuna qədər onun keyfiyyətli xidmətindən həzz ala biləsiniz. 37-33 nömrəsindən yazıb tamaşaçımız, Tovuzdan gəlib bu mesajımız. Oy, o tərəf vəb şey yeyib içəndir. Ümumiyyətlə, çox qəşəng yeyib içirlər o tərəf. Valla, çox yeyirəm, yenə kökəlmirəm. Amma çox aktivəm bəlkə də ona görədir, deyir tamaşaçımız. Bəli, aktivliyi bir nömrəli kökəlməyin qarşısına alan səbəblərdəndir. İnsan aktiv olduqca bədən enerji xərcləyir. Söhbət təkcə heç hərəkət də olmaya bilər. Bəzən beyin də o qədər aktiv olur ki, beynə gedir enerji, yenə də həmin kaloridən xilas olmaq olur. Amma bu, biraz çətin məsələdir, beyindən çox enerji xərcləmək. Gərək hər gün nüvə parçalayasız. Onda evdə, əgər mətbəxtə nüvə parçalasanız, düzdür. Bax, elə bir elmi fəaliyyət. Gecə səhər nə oldu yeyirəm,
necə olur olsun deyirəm, amma yenə köçəlmirəm. 32-17 nömrəsindən yazıb tamaşaçımız bunu bizə. Şükür edin ki, Allah da Allah, təbiət, sizin valideynləriniz sizi belə bir genləri veriblər ki, yersiz kökəlmirsiniz yoxsa. 20-12 nömrəsindən gələn mesajı səsləndirin, bu da maraqlı mesajdır. Mən pəhriz saxlamıram, ancaq idman edirəm. Normalam. Səhhətində problem olmasın deyə idman edirəm. Yaxşı yeməkləri xoşlayıram. Sizə baxmağı da sevirəm. Allah köməyiniz olsun. Sənədlərin təsdiqlənsin. İşimə çıxım. Sizi çox sevdim. Biz də sizi çox sevdik. Belə gözəl, pozitiv mesajınıza görə. İnşallah ki, sənədlərinizi təsdiqlənir. Qısa zaman ərzində elə işə çıxarsınız. Amma işdə diqqət eləyin. Ofis işi adamı əməli başlı kökəldir. Yəni diqqət eləyin ki, orada çayla, kofeylə, bir dənə konfet, bir dənə o, bir dənə bu. Sizi necə deyirlər, formadan çıxarmasın. 98-74 nömrəsində mesajımız gəlib, tamaşaçımız deyir, mən ailə quranda yoldaşım 61 kilogram idi, indi 98 kilogramdır. Yemək belə yemir, gündə 2 dəfə yemək yiyir, bunun səbəbi nə ola bilər? Yəqin ki, qadın yazıb bunu kişi ilə bağlı, belə düşünürəm mən. Heç nə, kişini tutmuşsunuz yağlı yeməklərə, yedirtmişsiniz kişini, o da yox deyə bilməyib ki, inciyərsiz, yemək istəyəm. Yox, nədən çıxdım, mən bütün günü dolma pişirmişəm, aş pişirmişəm. Onu bunu gətirmişsiniz, kişini də bir vəziyyətdə çıxarmışsınız ki, artıq görürsünüz, özünüz həyəcan təbili. Heç nə, bir yerdə oturun pəhrizə. Kaloriləri azaldı, yaxın olacaq. Adətən kişilər bəli, evləndiyindən sonra kökəlirlər, Azərbaycanda belədir, yəni bu tendensiya. Yəqin ki, vaxtı-vaxtında yemək yiyirlər, yeməyəndə də məcbur olunurlar ki, gəl tez yemək yiyir, o da yeyir və belə də ola bilər. İncəyirlərdə xanımlar, aha, mən bütün günü getmişəm, yemək pişirmişəm, sən də yemsin, deyir, valla istəmirəm də yemək, yox, yeməlisən, yeməlisən, o belə bir hadisələr gəlir. Həsələ qadınlarımız da təəssüflər olsun ki, çoxu ana olandan sonra bax, belə çətinliklərlə üz-üzə qalırlar, kökəlirlər. Elə ana olmaqla bağlı mesajımız var. Tamaşaçımız deyir ki, 39 yaşındayım, pəhriz saxlamıram, ancaq arıqam, bədənim formadadır. 3 uşağım var, hər gün ayaq üstə iş, çox hərəkət edirəm, stres kökəlmirəm, hər nə olsa yeyirəm. Bax, belə bir öz deyil, sanki elə tamaşaçımız gəzə-gəzə hərəkət edir yazıb sanki mesajda. Hərəkətliliyi çoxdur, ona görə də aldığı kaloriləri xərcləyir. Yəni, çox adi bir düsturdur. Bəli, əziz tamaşaçılarımız, məncə maraqlı mövzudur, xeyli də mesaj alırıq və sizdən də mesajlarınızı gözləyirik. Yazın bizə, pəhriz saxlayırsınızmı, saxlamağınızın səbəbi və nəticəsini qeyd edin. Eyni zamanda pəhriz deyəndə yenə deyirəm, nəyi nəzərdə tutursunuz, qidalarınız nədən ibarətdir, siz hansı pəhrizi saxlayırsınız və kimdən soruşmuşsunuz, kim isə bu pəhrizi deyib, bu tip məqamlara da cavab verək. Bəli, dostlar, təəssüflər olsun ki, bizim həyatımızda yeməklər nə qədər ki çoxdur, yəni kifayət qədər çoxdur da çeşidlər. Təsəvvürəm ki, Yaponiyadan, Yapon mətbəxini Bakıda yiyə bilirik yəni. Tam birə-bir olmasa da, yəni var. Sosial şəbəkələri də bizim üçün ən müxtəlif menyular təqdim edir. Təsəvvür edin, qəşəng qız görmək istəyirsən sosial şəbəkədə, qəşəng musiqi dinləmək istəyirsən sosial şəbəkədə, yaraşıqlı nəsə bir kinoya, modelə, filmə nə istəyirsən, beynindən nə keçirsə, hamısı sosial şəbəkədə və yaxud öndə tutalım dünənə kimi ancaq o yüksək, o moda evlərinin sərgisinə gedən adamlar o baxalı geyimləri, qızılları, o zinət əşyalarını görürdülərsə, indi hamısı sosial şəbəkələrdədir və insanlar ac gözlüklə bu məlumatı udur, istifadə edir, hər dəfə daha çox, hər dəfə daha çox. Sən demə, bunun səbəbi varmış, dofamin aclığıymış. Dofamin bilirsiniz ki, bir hormondur, o bizə xoşbəxtlik hormonu gətirir. Biz o dofamini istifadə etdikdə beynimizdə bizə sevinç siqnalı verir də bizə ki, aferin, sən nə yaxşı iş gördün, mən sənə bax bu hormonu verirəm. Və biz bunu daha çox, daha çox, daha çox istifadə etdikcə gəlirik aclığa düşürük. Çox maraqlı bir materialımız var, görək bu dofamin nə olan şeydir ki, hələ bunun aclığını da yaşayırıq. Sosial şəbəkələrdə ələxsusda TikTokda saatlarla vaxt keçirmək insanlarda dopamin asılılığı yaradır. Psixoloq İngər Məmmədova deyir ki, buna səbəb videoların müddətinin qısa olmasıdır. Gənclərimizin sosial şəbəkələrdən çox istifadə eləmələri onlarda müəyyən pis vərdişlərə gətirib çıxarır, insanlarda laqeydlik hissi formalaşdırır. Və bu sosial şəbəkələrdən ən çox biz TikTok-u nəzərdə tuturuq. Ona görə ki, TikTokda müəyyən video çaxlar var. O video çaxlar 15-20 saniyə müddətində baş verir. Və
bu baş veren zaman, bu video çağlar izlenen zaman o insanların beyninde dopamin yarada bilmir. Dopamin nedir? Dopamin insanlarda mutluluk hormonu yaratmaqdır. Ve insanlarda mütlaka burada mentiki, tənqidi mentik iştirak eləmir ve insan ondan həss ala bilmir. Ve o videolarda ve başlayır o kadar asıl vəziyyətə düşür ki, bəzən günün çox hissəsini gedir ve hayatta elə bir ki telefondan ayrılanda, sosial şəbəkədən ayrılanda özündə narahatçılıq hissi yaratmağa başlayır. Psixolog bu vəziyyətdən çıxış yolunun olduğunu deyib. Dopamin azlığında insan bayaq saydığım mutsuzluqdur, narahatçılıqdır, başqalarından asılı qalma hissidir, bu hissləri formalaşdırır. Dopamin çoxluğu isə əksinə insanlarda müəyyən bir effekt, hətta bu effekt narkotik effekt dərəcədə ola bilir. İnsanın misal üçün çıxdığı təmiz havadır, çıxdığı gəzintilərdir, səyahətlərdir, oxuduğu kitablardır. Bunlar insanlarda dopamin yarada bilir. Məcburi səyahətlər olmasın, məcburi kitablar olmasın, öz sevdikləri, özlərinə uyğun, xəyal dünyalarına uyğun bir kitablar olsun, bir səyahətlər olsun ki, onlar getdikləri yerdən zövq ala bilsinlər və yaşasınlar. Çünki insan üçün dopaminlər, xoşbəxtlik hormonu əsas hormonlardan biridir. O bitən zaman insanda müəyyən sarışan nevrozlar yarana bilir, stres halları yarana bilir. Son illər dopamin asılılığı problemi ilə bağlı psixologlara müraciət edənlərin sayı çoxalıb. Bu asılılıqdan xilas olmaq isə öz əlimizdədir. Elinor Rüzəliyev, Cavidan İlhamoğlu. Bir daha sabahınız xeyir. Saat 9'da dünyada və Azərbaycanda baş verən son xəbərlər diqqətinizə çatdırırıq. Hər kəs mina xəritələri ilə bağlı dəqiq məlumat almaq üçün Ermənistana təzyiq etməlidir. Bu barədə Azərbaycan Xarici İşlər Nazirliyi X sosial şəbəkəsində paylaşım edib. Ermənistan tərəfindən ayrı seçkiliyi olmadan yerləşdirilmiş minalar günahsız dinc əhali üçün təhlükə yaratmaqda davam edir. Daha bir mülki şəxs minaya düşüb. 2020-ci ildən indiyədək ölənlərin sayı 342 nəfərə çatıb deyə paylaşımda qeyd olunur. Yanvarın 21-də saat 13 radələrində Ağdam rayonunun işğaldan azad edilmiş ərazisində mina partlayışı nəticəsində 1980-ci il təvəllüdlü Ağcabədi rayon Kürtlər kənd sakini Faiq Abuşovun xəsarət alması barədə rayon prokurorluğuna məlumat daxil olub. Prokurorluq əməkdaşları tərəfindən hadisə yerinə baxış keçirilib, digər zəruri istintaq hərəkətləri aparılıb. Hazırda faktla bağlı Ağdam rayon prokurorluğunda araşdırma aparılır. Balakəndə çay sahilində onlarla qəbir aşkarlanıb, qəbirlər rayonun Katex kəndində, Katex çayının sağ sahilində kənd sakinləri tərəfindən aşkar olunub. Sakinlərin sözlərinə görə çayda suyun artması nəticəsində məcranın dəyişməsi bu qəbirləri aşkara çıxarıb, ərazidə təxminən 50-60 qəbrin olduğu bildirilir. Güman edilir ki, qəbirlərdəki insanlar ötən əsrin 20-ci illərindən sonra Stalinin dövründə repressiyaya məruz qalaraq məhbus həyatı yaşayıblar, ölən insanlar isə bu ərazidə dəfn edilirlər. Füzuli şəhərinə növbəti köç karvanı yola salınıb. Bu mərhələdə Füzuli şəhərinə daha 30 ailə 106 dəfə köçürülür. Onlarda 17 ailə Bakı şəhərində, 4 ailə Abşeron rayonundan, 4 ailə Sumqayıt şəhərindən, 4 ailə Füzuli rayonundan olub, daha bir ailə isə Beyləqan rayonunda qeydiyyatda olub. Bununla da bugünkü köçdə nəzərə alınmaqla Füzuli şəhərinə cəmi 440 ailə, yəni 1625 nəfər köçürülür. Mən oradan gələndə 25 yaşım vardı. İndi 58 yaşım var. Bir oğulla gəlmişdim. İndi 3 nəvə ilə qayıdıram ora. Sevincimin həddi hüdudu yoxdur. 30 ildən sonra torpağıma qayıdıram, vətənimə qayıdıram. Heyf ki, bu sevinci valideynlərimiz də istəyərdi. Ancaq təəssüflər ki, onlar həyatda yoxdur. O vaxtı yəni içimizdən də olsa ağladıq, acı hisslər keçirdik. Torpağı tərk eləyib gələndə ya məcburi vəziyyətdə. İndi bu günləri sevinclə, qürrəylə, qürurla gedirim ki, mən vətənimə gedirəm. Həm sevincliyik, həm kədərliyik. Sevincliyik ona görə ki, torpaqlarımız qayıdıbdır, azad olub işğaldan. Kədərliyik ona görə ki, şəhidlərimiz olubdur. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizin, iştirak edənlərin canı sağ olsun. Bugün vətənimizə gedirik, bu hisslərimizi sözlə ifadə edə bilmərik, gözəl hisslərdir. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin, prezidentimiz var olsun,
Həmişə sülh olsun. Bu günləri mən uşaq çıxmış, vaxta çıxmışam. Bu günləri balalarımı öz övladlarımla gedirəm. İnşallah onların xeyir işlərin, gözəl günlərin öz elimizdə, öz evimizdə, öz obamızda inşallah keçirdərik. Çox həyəcanlıyam, çox sevincliyəm. Həm kədərliyəm, həm sevincliyəm. Çünki uşaq vaxtı çıxmışam oradan, heç yadıma belə düşmür. Ancaq valideynlərimin danışığından eşitdiklərimdir. Biləsuvarda baş verən kütləvi dəm qazından zəhərlənmə ilə bağlı təbib açıqlama verib. Dünən gün ərzində Biləsuvar rayon mərkəzi xəstəxanasına dəm qazından zəhərlənmə şübhəsi ilə 11 nəfər müraciət edib. Onların hər birinə zəruri tibbi yardım göstərilib və ambulator müalicə üçün evə buraxılıblar. Xarici xəbərləri keçid alırıq. Tel-Əvivdə kütləvi miting keçirilib. Etirazçılar Netanyahu hökumətinin devrilməsini və yeni seçkilərin keçirilməsini tələb ediblər. Etirazçılar Netanyahunun evinə doğru yürüş edərək Həmasla məhbusların mübadiləsinə dair razılaşma istəyiblər. Bir neçə min insan Fransada immiqrasiya qaydalarını sərtləşdirən yeni qanunla razılaşmadığını bildirmək üçün Paris küçələrinə çıxıb, Fransanın Daxili İşlər Naziri Gérald Darmanin'in hazırladığı normativ akta qarşı keçirilən mitingdə Həmkarlar İttifaqı və Tələbə Təşkilatlarının eləcə də siyasi partiyaların nümayəndələri qatılıblar. Üzü Eyfel qülləsinə baxan Trocadero meydanına toplaşan etirazçılar Darmanin'in qanununu ləğv edin və fransız və immiqrant hamımız fəhlə sinfi şüarları səsləndiriblər. Mitingin keçirildiyi ərazidə gücləndirilmiş polis qüvvələri olub, lakin onlar etirazçılara müdaxilə etməyiblər. Yanvarın 23-də yer kürəsində maqnit qasırğası gözlənilir. Bu barədə Rusiya Elmlər Akademiyası Kosmik Tədqiqatlar İnstitutunun Günəş Astronomiya Laboratoriyası məlumat yayıb. Alimlər proqnozlaşdırır ki, səhər saatları şüalanma zəif qasırğa səviyyəsinə çatacaq və bu baş vermədən əvvəl və sonra bir neçə saat ərzində geomaqnit pozğunluqları qeydə alınacaq. Amerika Birləşmiş Ştatlarında kəskin hava şəraiti bir həftə ərzində azı 89 nəfərin ölümünə səbəb olub. Bildirilib ki, Tennessee-də 25, Oregonda ən azı 16 nəfər, o cümlədən 3 nəfər ağacın açdığı avtomobildə həlak olub. Soyuq güclü külək, qar və buzlu hava səbəbindən ölüm halları Illinois, Pensilvaniya, Mississippi, Washington, Kentucky, Wisconsin, New York və New Jersey ştatlarında da qeydə alınıb. Amerikalı iş adamı və SpaceX-in qurucusu Elon Musk qarşıdan gələn prezident seçkilərində Amerika Birləşmiş Ştatlarının hazırki prezidenti Joseph Biden'a səs verməməyi planlaşdırdığını açıqlayıb. Sahibkar sosial şəbəkədə Ağ Evin hazırki sahibini dəstəkləmək istəmədiyini yazıb. Jurnalistlərlə söhbət zamanı Musk 2020-ci il seçkilərində Biden'a səs verdiyini etiraf edib. Bu dəfə Biden'a səs verəcəyimi təsəvvür belə edə bilmirəm deyə biznesmen vurğulayıb. Əziz tamaşaçılar, İndoneziyanın paytaxtı dəyişir. 10 milyondan çox insanın yaşadığı bataqlıq ərazidə tikilmiş paytaxt Jakarta Borneo adasına köçürüləcək. Lökbatan dairəsinə yığışan taksilər avtomobillərin hərəkətinə maniyə yaradır. Bəs onların qanuni fəaliyyət göstərməsi üçün niyə yer ayrılmır? Pəhriz saxlayırsınızmı? Pəhriz 100% saxlayıram. Onun başqa yolu yoxdur. Pəhriz mən saxlamışam. Məncə, daha yaxşısı idman yolu ilə arıqlamaqdır. Daha çox yemək daha yaxşıdır. Çünki bir dəfə gəlir riayətə, yemək lazımdır. Sizin də bununla bağlı münasibətinizi eşitmək istərdik. Bəli, dostlar. Münasibətinizi yazın, fikirlərinizi yazın və təbii ki, bizim qaynar xəttimiz var. İstədiyiniz zaman qaynar xəttimizə müraciət edə bilərsiniz. Əgər sizi eşitmirlərsə, əgər sizin şikayətlərinizi belə deyək, göz ardına verirlərsə, qulaq ardına verirlərsə, rahat bu nömrəyə əlaqə saxlaya bilərsiniz və bilin ki, ATV kanalı Xəbərin Olsun komandası sizin yanınızdadır və maksimal dərəcədə qısa müddət ərzində özlərini sizə çatdıracaqlar. Bugünkü qaynar xəttimizə də çox belə kifayət qədər böyük bir problem olan o barədə müraciət olunub ki, bəs bu manatlıq taksilərlə neynəyək? Həqiqətən çox böyük problemdir. Bu taksilər, bilirsiniz ki, şəhərin müəyyən hissələrində özləri üçün belə bir yığıncaq qururlar və əslində onların fəaliyyəti də qeyri-qanunidir.
Yəni yol kəsirlər, hərəkət iştirakçıları üçün bəzən və çox zamanda təhlükə yaradırlar və s. və ilaxır. Amma taksi sürücüləri də öz tələblərində haqlıdırlar ki, bəs onlar neynəsinlər? Bəli, hadisə Lökbatan dairəsində vaqe olur. Gəlin baxaq görək məsələ nə yerdədir. Materialı vermədən əvvəl mən bir məqama toxunmaq istəyirəm. Şəhərin bir neçə yerində belə bəzən də lorda qara cəmaət deyirlər. Məsələn 20 yanvarda metrosundan çıxan kimi o qışqırıq səsləri var. Xırdalan, xırdalan deyib qışqırırlar. Düzdür, xoş mənzərə deyil heç biri. Amma qarşısının alınma tədbirlərində də mütləq nəzərə almalıyıq ki, məsələn 8-ci kilometr bazarı da var. Bu kimi yerlərdə minlərlə, yüzlərlə insan oradan pul qazanırlar və bir dəfəlik kökündən hər şeyi kəsmək də düzgün deyil. O mənzərə mənə heç xoş deyil. İstəmərəm elə bir mənzərə olsun Bakı şəhərimdə. Amma qabağın dalını yenə deyirəm, onlar üçün də bir yer düşünmək lazımdır ki, bu və ya digər formada həmin taksi əgər qanunlıysa qanuni, qanun deyilsə də bir yolla tənzimlənməlidir. Keçid alaq materialı izləyək görək orada nələr qeyd olunur. Bura paytaxtın cənub qapısı sayılan ərazidir. El arasında Səlyan dairəsi kimi tanınan bu yerdə manatlıq taksilərin əlindən tərpənmək olmur. Lökbatandan şəhər istiqamətinə gələn şəxsi nəqliyyat vasitələrinin, avtobusların hərəkətini iflic vəziyyətinə salan ərazidə qarışıq vəziyyət hökm sürür. Buradan avtobus xətti gedir, marşrut, necə varsan, taksi xidməti göstərilir, boş adi maşınlar da gedib gəlir. Yəni, orada olan olmağı sıxlıq yaradır da, belə deyim, əməlli başlı sıxlıq yaradır. Yəni, onlar üçün geri ayırırsa daha yaxşı olar, mənə gəlir. Evə gedəndir, ev rayona gedəndir, onlar yəni ki, ayrıca dayanacaq olmalıdır da onlar üçün. Eləncə olmur, axı yolun ortasında dayanıb adam götürürlər, sərnişin götürürlər. Qaz yaradır, gedəmirik yəni, qalırıq orada. 5 dəqiqə, 10 dəqiqə, 15 dəqiqə. Gedib çıxmalıydı, basat 20 dəqiqə, gedib çıxır yarım saat. Bazar adamıyıq, hər gün işə gəlirik. Buradan çıxmaq mümkün deyil. Taksi sürücülərinin isə haqlı bir tələbi var. Onlar qanuni fəaliyyət göstərmək üçün şərait yaradılmasını istəyir. Taksilər üçün meydan yaransın, addelini. Vitalar üçün addelini yaransın, pulumuzu verib kasiyaya çıxaq gedək. Bunlar da nə üçün mən? Hükumətə də xeyir olsun, biz də çörəyimizi qazanaq. Dayanacaq olsa, yəni hamı dayanar, yəni hamı 5 man çörəyini qazanar, hamı bilər işini. Yəni, hər şərait yazılar gözəl olar yəni. Məsələ ilə bağlı Azərbaycan Yerüstü Nəqliyyat Agentliyindən bildirildi ki, sifarişli sərnişin daşıma həyata keçirən sürücülər buraxılış kartı və buraxılış vəsiqəsini ödənişsiz ala fəaliyyətlərini qanuniləşdirə bilərlər. Həmin taksi sürücüləri sifarişli sərnişin daşıma fəaliyyəti ilə məşğuldurlar. Fəaliyyətlərini qanuni şəkildə qurmaq istəyirlərsə, mütləq şəkildə icazə almalıdırlar. Ölkə daxilində sifarişli sərnişin daşıma üçün buraxılış vəsiqəsi elektron qaydada verilir. Bunun üçün sürücülər Ayna informasiya sisteminin daşıyıcılar ad sisteminə müraciət etməlidirlər. Qeyd edək ki, hər şey elektron qaydada aparılır. e-xidmet.ayna.gov.az portalına daxil olaraq müvafiq xanaları doldururlar və müraciət edirlər. Baş Dövlət Yol Polisi İdarəsindən isə deyildi ki, qanunsuz fəaliyyət göstərən, dayanma-durma qaydalarını pozan taksi sürücüləri cərmələnir. Bildirim ki, ərazi üzrə dislokasiya üzrə xidmət aparan Dövlət Yol Polisinin əməkdaşı ərazi üzrə xidmət apardığı yerdən Kənar hissəyə getdiyi zaman yenidən həmin taksi sürücüləri əraziyə yığılır və həmin ərazidə də yenidən başlayırlar tıxac yaratmağa. Bu da əlbəttə ki, digər sürücülərin də narazılığına səbəb yaradır. Və həmin sürücülər tərəfimizdən, Dövlət Yol Polisinin əməkdaşları tərəfindən aşkarlandığı halda həmin sürücülərə qanunvericinin tələblərinə uyğun şəkildə protokol tərtib edilir. Görünür ki, cərmələr belə bu sürücüləri yolundan döndərə bilmir. Onlar elə yollarda dayanır. Nəqliyyatın hərəkətini çətinləşdirir. Amma bir şeyi də unutmayaq, taksilərin saxlanması üçün dayanacaqlar yoxdur. Hər halda bu istiqamətdə də aidiyyatı qurumlar iş görər. Rövşən Tahir, Allahverdi Allahverdiyev, Teymur Hüseynov. Bir daha sabahınız xeyir əziz tamaşaçılar, bir daha xoş gördüyü hər birinizə çox maraqlı bir mövzuya toxunmuşuq biz. Pəhrizdən danışırıq, pəhrizdən danışırdıq bu ana qədər sizə sual vermişdik və təxminən mənzərə bizə bəlli oldu Azərbaycanda pəhriz saxlamaq anlayışı nədir və digər suallarımıza, cavablarımızı aldıq sizdən və gəlmişik proqramımızın, canlı efirimizin qonaqlı hissəsinə. Bəli, həkim dietoloqumuz var canlı efirimizdə, daha dəqiq desək. Demək, uzman dietoloq doktor İlqar Şamilov, Nutrisiologiya və Dietologiya Assosiasiyasının həm təsisi və idarə heyətinin sədri, Qarabağ Futbol Klubunun həkim dietoloqudur. Xoş gəlmişsiniz, İlqar bəy, xoş gördük sizi efirimizdən. Sağ olun. Öncə elə həmin sualı sizə ünvanlayaq. Özünüz pəhriz saxlayırsınızmı? Özüm çalışıram yediklərimə təbii ki, diqqət edeyim.
istər pasiyentlər, istər çalışdığım müəssisədə idmançılar və digər şəxslər hər halda baxar ki, bir doktor özünə əgər fikir verirsə, baxırsa qidalanmasına, bizə də təbii ki, tövsiyə verə bilər. Ona görə çalışıram ki, istər fiziki aktivliyim idmanım olsun, istər yediklərimi diqqət edeyim, keyfiyyətli formada qidalanım. Doktor, biz sual veririk tamaşaçılarımıza, amma bu barədə çox cavab ala bilmədik. Pəhriz deyəndə nəyi nəzərdə tuturlar, qida rasionuna hansı qidalar daxil olur? Bu barədə istərik başlayaq. Yəni, pəhriz nədir və ümumi bir pəhriz forması varmı ki, məsəl üçün, qidada bunlar olmamalıdır, bunlar olsa daha yaxşıdır? Bəli, daha sadə dildə desək, pəhriz nələrdənsə imtina etmək yox. Hamımız bilirik, pəhrizə oturan insan falan yemək olmaz, o olmaz, şirniyyət olmaz, şəkərdə kəstim, çörəyə kəstim yox. Pəhriz balanslaşdırılmış bir qida rasionudur. Təbii ki, balanslaşdırılmış qida rasionu deyən zaman hər bir şəxsin müəyyən bir enerji ehtiyacı var. İstər makro-mikro elementlər olaraq. Bunlar karbohidratlar, zülallar, yağlar, mikro elementlər isə vitamin və minerallar. Gündəlik ehtiyacı, enerji ehtiyacına görə, məsələn, bir şəxs var ki, o, gündəlik fiziki aktivliyi daha yüksəkdir və enerji tələbatı daha yüksəkdir. Onun pəhrizindəki balanslaşdırılmış qida miqdarının təbii ki, kalorajı müxtəlif olur. Eyni zamanda biri isə oturaq həyat tərzi sürür, ofis işçisidir və fiziki aktivliyi zəifdir deyə onun da makro-mikro elementləri olan ehtiyacı tamamilə fərqlidir. Ümumilikdə pəhriz balanslaşdırılmış qida rasionudur hər bir şəxsə individual olaraq təyin olunarsa. Maraqlı cavablı və bizdə adətən kökəlmə problemi, problem kimi görülən kökəlmə qadınlarda müşahidə olunur. Bəlkə də kişilər daha çox fikir vermirlər, deyilə qoyub belə də olsun, amma qadınlar üstünə düşürlər, bundan narahat olurlar. Buna görə də artıq kökəlmə baş verirsə, piylənmə və yaxud digər formada kökəlmə olursa, bunu özləri evdə öncə neyə bilərlər? Ümumiyyətlə, yoxsa evdə başlamasınlar prosesə? Necə olmalıdır bu? Təbii ki, əgər imkan daxilində şərait varsa, mütəxəssisə müraciət eləməlidirlər, səbəbləri nəyə görə mütəxəssisə biz deyirik. Əgər bir köklük varsa və onun altında yatan səbəblər var ki, məsələn, müxtəlif insulin rezistentliyi ola bilər, hormonal problemlər ola bilər, vitamin çatışmazlığı ola bilər. Qeyd olunan istənilən sağlam qidalanma ilə belə çəkillərini istənilən səviyyəyə çatdıra bilməzlər. Və yaxud da doğru bilinən o qədər yanlışlar var ki, adi internet resurslarına baxdığımız zaman, bir pəhriz yazılan zaman orada onlarla, minlərlə pəhriz növləri çıxır. Və biz istehlakçı olaraq hansı pəhriz növünün bizə xeyri olacağını, ziyan olacağını bilə bilərik. Ona görə hər işin mütəxəssisi olduğu kimi tövsiyə olunan mütəxəssisə müraciət etsinlər. Əgər elə bir şərait də yoxdursa, təbii ki, biz tövsiyə edirik ki, bacardıqları qədər fiziki aktivliklərini artırsınlar, imkan daxilində idman zallarına yazılsınlar, getsinlər. İmkan yoxdursa, heç olmasa, havanın yaxşı olan şəraitində, təmiz havada intensiv olaraq yürüyüş etsələr belə kifayət eləyir. Və təbii ki, yediklərinə diqqət etsinlər. Bunu yediklərinə diqqət etsinlər sözünün altında nələr yatır, biz onu daha xırdalıqlara bölərik. İlqar bəy, biz səhərdən xeyli sayda mesaj aldıq. Bəziləri yazır ki, mən heç nə yemirəm, amma kökəlirəm. Amma bizim bildiyimiz bir riyazi düstur var ki, aldığın, yəni istifadə elədiyin kalori, xərclədiyin kaloridən az olduğu təqdirdə mümkün deyil ki, sən kökələsən, düzdürmü? Bəs insanlar niyə belə düşünür ki, mən heç nə yemirəm, amma kökələrəm? Axı, bu mümkün olan bir şey deyil. Təbii ki, bunu qeyd edən, iddia edən pasiyentlərim də olur və onlarla biz danışan zaman və yaxud da dost ətrafımızda, hər hansı bir məclisdə danışan zaman müəyyən bir suallar veririk həmin insanlara. Heç bir şey yemədiyini zənn edir əslində və gizli kalorajda var. Məsələn, əsas öyünü yemək kimi qəbul edir, amma arada atışdırdıqlarını yemək olaraq qəbul eləmir. Keçir o tərəfə bir konfetlə yanında, bir şirin bir şeylə çay və yaxud da qəhvə istifadə edir. Bir balaca tort bərabərdir. Bir balaca tort, bir balaca meyvə ilə bir şey olmaz. Bir belə deyək, toyuğun filesindən, düzdə kalori ilə. Xırda-xırda qəbul olunan kaloraj bədəndəki insulin səviyyəsini ani dalğalandırır və bizdə istər-istəməz digər qlukagon və digər hormon, leptin hormonlarının işinə mane olur. Bu isə təbii ki, artıq çəki olaraq bədəndə toplana bilir. Bu bir məsələ. İkinci məsələ isə kim ki, adicə belə su istifadə edirəm, belə mənə yarayır və mən şişirəm, kökələrəm deyən insanlarda təbii ki, su maraqlanmaq lazımdır, araşdırmaq lazımdır. Zob problemləri, tiroid vəzi problemləri. O insanlarda əgər hipotiroidi, yəni zob vəzi əgər zəif işləyirsə, o insanlar günlərdə heç bir şey yeməsələ belə, adi suyla belə şişəcəklər və o ödəm toplayır, bədən şişkinlik toplayır. Məncə, kökəlmə deyil. Kökəlmə deyil. Onu araşdırmaq lazım ona görə söhbət eləyərək. Şiş hiss olmağın səbəbi deyil. O dəqiqə hiss olunur. Yəni, insanlar isə çox vaxt deyirlər ki, mən heç nə yemirəm və mən kökəlirəm. Bax, onu demək istəyir. Bir də son zamanlar Azərbaycanda belə dəbədə düşüb, hamı bunu deyil, insulin dirənci deyirlər. O nə məsələdir bu? Əslində, dəbə düşməkdə bir çox doğru bir yanaşmaya toxunduz. Məlumata qeyd edelim ki, 95-ci ildən 2023-cü ilə qədər Azərbaycanda şəkər istihlakı nə qədər artar sizcə?
Məncə həddən artıq, bəlkə 100% artıq. 125%. Mən təxmin edirdim ki, 100%. Bəli. Yəni təsadüf Ümumiyyə Səhiyyə Təşkilatının gündəlik istifadə əlavə şəkər qəbulunun tövsiyə miqdarı 25 məsələn miliqramdırsa, 3 dəfə daha artıq istehlak olunur hal-hazırda. Və bunun da səbəbi nədir? İnsulin rezistenti təbii ki, bu dəb halını alacaq. İnsulin rezistentliyin əsas səbəbkarı oturaq həyat tərzi. Bu dəqiqə hamımız çalışırıq ki, hara gediriksə, əgər avtomobilimiz varsa, avtomobili elə qapının ağzına qədər saxlayaq ki, düşək tez oradan bir obyektə və gedəcəyimiz yerə çataq. A nöqtəsindən B nöqtəsinə gedən zaman biz çalışmıraq bir fiziki aktivlik eləyək, nəsə bir addım ataq, idmana gedək. Hətta idman eləyən şəxslər belə var, tanıyıram. Həftənin 3 günü idman eləyirlərsə, həftənin 4 günü ancaq yiyib yatırlar. Adı olur ki, mən idmanla məşğul oluram. Bu da düzgün deyil. Yəni, birinci növbədə fiziki aktivliyimizi düzəltməliyik, ondan sonra qidadan danışmalıyıq ki, bizdə insulin rezistentliyi nəyə görə var. Bayaq çox doğru qeyd elədiniz. Əgər alınan enerji, sərf olunan enerjidən azdırsa, təbii ki, burada müəyyən bir metabolik məsələlər olacaq ki, çəkimiz normalda saxla bilir. Amma alınan, biz enerji alırıq bir tərəfdən. Yuxumuzda normal deyil, stres faktoruna məruz qalırıq. Fiziki aktivlik də normal deyil. Mən niyə kök alıram, durduq yerdə mən qarnım şişir. Təbii ki, bu tək qidaya bağlı olan bir şey də deyil. Burada stres faktoru, burada keyfiyyətli yuxu istirahat məsələsi və eyni zamanda fiziki aktivliyin necə olmağı çox önəmlidir. İlqar bəy, son vaxtlar dəbə düşüb sanki az əvvəl toxunduq bu məsələyə biz. Mədə kiçiltmə əməliyyatları. Bəli. Bu birbaşa bəlkə də sizin sahəniz deyil, amma bu bir çıxış yoldumu kökəlmənin qarşısında? Əslində elə mənim sahəmdir. Niyə? Aha. Çünki metabolik bariatrik cərrahi əməliyyatından sonraki bütün pasientləri onlar məcburdurlar ki, tövsiyə olunur ki, mütəxəssis bir dietoloqla bərabər bu yolu qətələsinlər. Niyə görə? Çünki orada müəyyən stadiyalar var ki, ilk bir həftə qidalanma, 2 həftə qidalanma, 3 aya qədər qidalanma necə olur, 6 aya qədər qidalanma necə olur və s. Onları biz hamısını düzənləyirik və elə pasientlərim var. Təbii ki, bu bir çıxış yolu deyil, amma ən son çıxış yoludur. Ən son çıxış yoludur. Bəli, düşünün ki, məsələn, pasient var və yaxud da bir şəxs var, çəkisi 180 kiloqramdır. Biz həmin insana deyə bilmərik, yaxud ged zala, gündəlik 2 saat fiziki aktivliklə məşğul ol, 2 saat yürüyüş elə, filan puls, məsələn, nəbzin yüksək artana qədər qaç və sən çəkini azaldacaqsan. Və yanaşı düşünün ki, onun həm şəkər xəstəliyi var, həm zob, tiroid problemi var, həm vitamin çatışmazlığı var, həm digər problemləri var, ödəm şişkinliyi, oynaq problemləri var. Biz onu müxtəlif fiziki aktivliklərə məcbur eləyirik. Alınmır təbii ki. Yanaşı gedən xəstəliklərdən əziyyət çəkməsin deyə və onların zərərlərini görməsin deyə son çıxış yolu olaraq da bariatrik metabolik cərrahiyyə müraciət eləyə bilərlər deyirik. Amma ilk çıxış yolu deyil. Onlar çalışmalıdırlar, bir güclü iradə göstərsinlər. Amma razısınız son vaxtlar sanki dəb alıb, xüsusən də qadınlarda. Çünki hamımız asan yol axtarırıq. Hamımız. İstər kişi, istər qadın, fərqi yoxdur. Bir, ümumiyyətlə, yaxşı formaya düşmək üçün hamı bilir ki, yəni nə etmək lazımdır. Amma kim əməl eləyir ona? Fiziki aktivlik, idman, doğru qidalanma, keyfiyyətli yuxu, stresdən uzaq olma. Saysaq görə ətrafımızda və yaxud da bizi dinləyənlər hansı bu qədər şeylərə neçə nəfər diqqət eləyir. Amma sadə çıxış yox, əməliyyat olundum, artıq çəkilərimə azad oldum və səlam. Bundan sonra da problemlər yaranır axı bəzi, məsələn, ağır xəstəliklər. Əgər diqqət olunmasa, bəli, əlbəttə ki, yarana bilər və araşdırmalar göstərib ki, müəyyən bir illərdən sonra hətta residiv verə bilər. Residiv tipdindən nədir? Yəni, geri qayıda bilər həmin çəkilər və həmin sizin o formanız. Yəni, bunu bir həyat tərzində və çevirməyə lazımdır istər qidalanma olaraq, istər idman olaraq. İlqar bəy, elə yeri gəlmişkən bir sıra sizin dünya üzrə həmkarlarınız deyir ki, ümumiyyətlə, pəhriz lazım deyil. Bunu, yəni, sağlam qidalanmanı həyat tərzində çevirmək lazımdır ki, o zaman harmonal problemlər də olmayacaq, artıq çəki də olmayacaq və öz-özdə yəqin bilirsiniz ki, dünyada birinci yerdə şəkərdir, diabetdir, ikinci yerdə ürək-damar xəstəlikləridir və üçüncü yerdə qaraciyərin piylənməsi xəstəliyi artıq gəlib özünü çatdırıb və Azərbaycanda da sürətlə bu pasientlərin sayı çoxalır. İnsanların özünü də dediniz ki, heç də hamısının iradəsi yoxdur, nizam intizamı yoxdur ki, mən bugün 10 kilometr piyada gedəcəm, gəlib tutalım 300 kaloriya bərabər bir yemək yiyəcəm, atışdırmalar olmayacaq və s. İnsanlara nə motivasiya verə bilərsiniz? Hansı tövsiyəni verə bilərsiniz ki, artıq 40 yaşında qara ciyər piylənməsi, 45 yaşında ürək-damar problemlərindən, daha sonra da oynaqlar və s. və ilaxır və şəkər xəstəliyi təbii ki, çox böyük. Təbii ki, motivasiyamız ondan ibarət olacaq ki, məşhur bir söz var, biz nə yesək, oyuq. Yəni, onu göstəririk, güzgüyük biz əslində. Oradan da istənilən bir qida qəbulundan sonra
müəyyən bir müddət, aylar, həftələr keçdikdən sonra biz müxtəlif bir bədən quruluşuna sahib oluruq. Çox şəkər yiyən insanlara fikir verin, ödəmli, qarın ətrafı, bel çevrəsi, belə sanki adını unutdum, o yardım belə deyək, bandaj oxşuyur, belə simit deyir əslində buna. Təbii ki, bunları olmasın deyə ilk növbədə ayna qarşısına keçsinlər və öz bədənlərinə baxsınlar və öz bədənlərinə xəyanət etməsinlər. Söhb, qida mənasında, sağlamlıq mənasında. Bundan sonra motivasiyalar elə özləri olmalıdır. Özləri nə etməli olduqlarını əslində bilirlər. Sadəcə olaraq bir yerdən başlamaq lazımdır. Yəni, ayın birini başlasınlar? Və yaxud da həftənin birinci günü gözləmək lazımdır. Elə bizi dinləyirlərsə, bugündən qarşılarına məqsəd qoysunlar, amma məqsədə qısa hədəflər qoysunlar. Deməsinlər, mən 100 kilogramam, 10 gün olacam 70 kilogram. Xırda hədəflər ki, o hədəflərə çatdıqdan sonra daha çox motivasiya alsınlar və davamlı formada eləsinlər. Və çox gözəl bir məqama toxundunuz ki, bu pəhriz sözü, sağlam qidalama, təbii ki, düzdür. Ümumdünya, ümumiyyətlə, beynəlxalq dildə diyet sözü, dieta sözündən götürülüb və sağlam həyat tərzi deməkdir. Yəni, bir insan dietdədirsə, o da məddə nələrdənsə məhrum olub. Bu insan sağlam həyat tərzi keçirir. Biz ki, yazıq kimi baxırlar ki, yazıq elə dietdədir, elə pəhrizdədir, belə yazıq gözündən baxırlar. Bu ringi çox olar əslində, bu normal bir şey deyil. Təsəvvür eləyin ki, iki ay birinlə görüşmürük, gedirik bir masa arxasında əyləşirik, birinci diqqət etdiyi şey nədir? Kökəlib, yoxsa arıqlayıb? Kökəlib, yaraqlayıb. Kökəlibsə də nə yaxşı? Məsələn, çəki almasan, yaxşı formadasan, deməli yaxşı qazanırsan. Bəli, qazanıram deyirəm. Arıqlayıbsa, nə yaxşı formaya düşünmüsən deməkdənsə, nə pis arıqlamısan. Nəsə olub, nəsə problem var. İnanın ki, bununla müraciət edən psixoloji problemlərin əzət çəkin insanların sayı nə qədərdir və onu gizlədirlər. Təsəvvür eləyin. Hətta bir pasiyentin belə var idi, hər halda izləyirsə, özü biləcək kimdir. Sabahınız xeyir. Kişi, belə deyək, cinsinə, kişi xeylağıdır, çox yüksək bir vəzifədədir, çəkisini normallaşdırdı, hər şey əla, super. Amma ətrafında o qədər bullying məruz qaldı ki, görəsən, sən xəstələnməsənmi, xərçəng tutmusanmı, nə olub səni bu qədər əraqlamısan, gəl ki, doktor, mən kökəlim təzim. Məmurun qarnı olmalıdır, düzdür, bizim xalq qarınsız məmuru qəbul eləmir. Düşüncə tərzi necə bizdə fərqlidir. Yəni, sağlam bir insan görən kimi və yaxud da düz bir qarına, sağlam bir bədən formasına görən kimi qadınlara verilən sual, kimin yanına getmirsən, söhbət, yəni kim əməliyyat eləyib və yaxud da kansər kimin iradəsi yoxdur, 100% özə eləyə bilməz. Kişilərdə isə nə olub sənə, hansı xəstəliyin var? Bu cəmiyyət olaraq biz bu sağlam həyat tərzini qəbullamalıyıq. Bir də həkim, sizə çox vacib bir məsələdə fikrinizi almaq istəyirəm. Qida ilə sağalmaq mümkündür mü? Təbii ki, bu bütün dünyada bəllidir ki, adicə mən çalışdığım xəstəxanada belə, stasiyonlarda qalan xəstələr, yəni əməliyyatdan sonra qalan xəstələrin bütün qidalanmalarını individual olaraq qeyd edirik. Hər bir xəstəlikdə, hər bir əməliyyatda, hər bir problemdə uyğun olaraq qida proqramı var. Yəni biz mütəxəssis olaraq sadəcə araqlama, kökəlmə proqramı yazmırıq. Birini, məsələn, prim mübadiləsi pozuğunda olar və bu insan artıq ödəmdən əziyyət çəkir, zobunda problem yoxdur. Nəyinə baxırıq? Urik asit miqdarı və kreatin miqdarı. Böyrək mənşəli problemi varmı? Purindən zəngin qidaları kəsirik və digər növ qida proqramı təyin edirik. Müəyyən bir dərmanlar yanaşı olaraq baxırıq, effekt əldə. İllərdir müalicə alır. Ona görə idmançılar həm yaraşıqlı, həm belə sağlam olurlar. Çünki siz bütün o mikro elementlərin hamısını nəzarətdə saxlayırsınız. Özümüzdən də yaxşı baxırıq idmançılara. Ona görə də onlar həqiqətən də həm yaraşıqlıdırlar, həm sağlamdırlar, həm güclüdürlər. Əziz dostlar, buradan bir tövsiyəmiz var ki, internetdən hansısa çayları alıb içməyin, hansısa kofeləri alıb içməyin ki, arıqlayacam, fit olacam, belim incələcək və yaxud hansısa mənşəyə, mənbəyə məlum olmayan pəhrizlərdən istifadə etməyin. Qonağımız İlqar Şamilov həkimdir. Detallarla sizə anlatır ki, birinci analiz olmalıdır. Qanda o hormonlar, digər mikro elementlərin, vitaminlərin göstəriciləri olmalıdır. Ondan sonra həkim məhz sizin üçün məxsusi bir pəhriz yazacaq. Pəhriz sözündən də qorxmayın. Çünki bu, sağlam həyat dərsi deməkdir. Bəli. İlqar bəy, növbəti sualımız var sizə. Və az əvvəl dedim, futbolçularla bağlı maraqlı sualımız olacaq sonunda. Mənə maraqlı məqam var. Boy çəki tandemi məsələsi var. Bu necə ölçülür? Belə bir bu faktımı, bu sizin sayədə yoxsa miftimi? Təbii ki, futbolçulara faktdır, çünki hər bir futbolçunun oynadığı mövqəyə görə bədənlərindəki yağ faizi müəyyən standartlara görə olmalıdır. Və biz özümüz Qarabağ Futbol Klubu olaraq hər gün bütün futbolçuların istər çəki kontrollarına, istər ümumiyyətlə bədənlərinə belə deyə yaxşı baxırıq. Gələn kimi ilkin müayinələrimiz olur və ondan sonra məşq prosedurlarına başlanılır. Belə deyək,
Hansı bəs yağ faizləri ola bilər futbolçularda? Ən çox yağ, ümumiyyətlə olmalıdır, 8-14% tövsiyə olunan ümumdünya, belə deyək, futbolçuların tövsiyə olunduğu bir yağ faizi də 8-14% arasında olmalıdır. Hı -hı. Ən çox bəs 14%-ə yaxın hansılar olmalıdır? Bunlar əsasən qapıçılar və stoperlər. Son müdafiəçilər olur, çünki Hı -hı. onlar boyları hündürdür və ikili mücadiləyə bir girmək üçün yağ faizləri çox olmalıdır. Qanad oyuncuları və orta xətt oyuncuları, onlarda yağ faizi 8-10%-ə qədər olmağa kifayətdir və eyni zamanda hücumçular. Dolayısıyla hər bir mövqədə oynayan futbolçuların çəkiləri belə biz onlara qramajına qədər diqqət edirik. Bəs sadə insanlarda, məsələn, deyir ki, boyun 1.84-dür, 84 kiloqramam və ideal bədənə məxsusam. Belə bir şey bu var mı? Bu əslində bu da nisbi xarakter daşıyan bir məlumatdır. Ola bilər, boyu 1.80-dir, adam 85 kiloqramdır. Hesablamalara görə kökdür bu adam, baxırsan ki, hamımızdan fitdir. Yağ faizi bədəndə 5%. Necə olur bu? Təbii ki, burada... O nədən irəli gəlir ki, o? O, ondan irəli gəlir ki, müxtəlif profesional bədən analizatorlarla yoxlamaq lazımdır həmin şəxsi ki, iddia edir ki, mənim boyum da yaxşıdır və çəkim də ona uyğun normaldır, nisbi hesablamalar var da. Amma yoxlayıb baxırıq ki, bədəninin yağ miqdarı çoxdur, əzələ kütləsi azdır. Burada kiloqramı təşkil edən sümük, əzələ sistemi, yağ və maye. Biz baxmalıyıq ki, nə qədər yağ faizi var, nə qədər əzələ kütləsi var, nə qədər maye var. Yəqin sümüyü ağırdır. Hə, o söhbət var, çoxu belə özünü sındırmır, deyil mi? Mən sümüyüm ağırdır. Elə şey o təbii ki, miftir. Və yaxud sümüyüm deyil, genişdir. Ona görə mən belə şaqqalı görürüm. Yox, o miftir. Məsələn, 2-1-60 və yaxud da 1-70 boya malik xanımı götürsək, ikisində sümüyü ağırlıqları həmin-həmin eynidir. Eyni olacaq. Birində 20 kiloqram sümüyü, birində 8,1 kiloqram sümüyü ola bilməz, axı eynidir. Bu, təbii ki, inanılmış miflərdir. Gör, qadınlar kişilərin başını aldatmaq üçün hansı nağılları uydurublar? Ay, sümüyüm ağırdır, ay, sümüyüm incədir. Ona görə də ən önəmlisi, yaxşı olardı ki, hər birimiz, bu dəqiqə çox geniş yayılır, elə Bakıda da, müxtəlif yerlərdə də, profesional bədən ölçüm analizatorlarla yoxlansınlar, bir bədənlərindən tanış olsunlar. Görün, mənim metabolizmam nə qədərdir, mənim yağım nə qədərdir, harada nə qədər yağım toplanır. Ümumiyyətlə, metabolizmi sürətləndirmək mümkündürmü? Çünki yaş getdikcə insanlar, özünüz də bilirsiniz, həkimsiz yəqin ki, tez-tez bununla əlaqədar elə pasiyentlər sizə müraciət edir ki, metabolizmimin sürəti aşağı düşüb, əvvəl istifadə etdiyim yeməkləri, kaloriləri indi tətbiq edirəm, amma vəziyyət pisdir. Təbii, metabolizmi sürətləndirməyin ən yaxşı yolu əzələ kütləsini artırmaqdır, bir mənalı. Yəni, əzələ kütləsi sizdə çoxdursa, düz mütənasibdir metabolizmanın çoxluğu. Düşünün ki, bir bodybuilder deyək, bədən inkişafı ilə məşğul olan bir idmançı, onun gündəlik qəbul etdiyi, etməli olduğu kaloraj 5000-6000 kilokalor idisə, biz adi idman ilə məşğul olanların, sadə insanların kalorajı ondan 2-3 dəfə daha aşağıdır. Hətta 1300 deyirlər, 1000 deyirlər arıqlamaq üçün istifadə etmək lazımdır. Çox azdır. Ümumiyyət, arıqlamaq üçün tövsiyə olunan standartımız nədir? Minimum bazal metabolizmamız qədər olmalıdır bizim qəbul edəcəyimiz enerji. Çünki bazal metabolizma nədir? Çox adam onu səhv başa düşür. Bazal metabolizma hər bir şəxsin, vətəndaşın, hər bir orqanizmin istirahat halında sərf etdiyi enerjidir. Nədir bu? İstirahat halı nə deməkdir? Uzanıqlı və yaxud oturaq halda biz dayanmadan nəfəs alıb veririkmi? Ağciyərlərimiz işləyir. Çünki birincili sekretor ifrazat orqanlarıdır. Ürəyimiz bütün orqan və toxmalara qan paylayır mı? Deyanmadan. Deyə bilmirik ki, ağciyər enerji itirirəm, sən sakit dur, nəfəs alma. Ürək, sən döyünmə, qan paylama, biraz enerji itirirəm. Və yaxud da daxil orqanların işi, görmə, beyin funksiyası, bütün tibdəki bunadı, hamısı bazal metabolizmadır. Bunun sürətləndirməyin təbii yolu əzələ kütləsini artırmaqdır. Və təbii ki, müəyyən qrup qidalar var ki, bu metabolizmanı artırmağa yox, artırmağa biraz təşviq edir, belə deyək. Nələr də onlar? Bir səhər çağı bir, olaca sir verək biz izləyənlərə, nə yiyək ki, biraz metabolizm bir damcı sürətlənsin? Təbii ki, bu ən çox bilinən müəyyən müxtəlif sulara, istər sirkə və yaxud da limon, cəfəri qatmaq və s. bunlar ödəmə artıra bilər. Metabolizmanı artıran şeylər əslində qida əlavələridir. Bədlər. Məsələn, antioksidan tərkibli müəyyən bir, məsələn, kurkuma deyirik. Sarı kök. Sarı kök, zəncəfil ilə özü. Eyni zamanda digər polifenollarla zəngin olan tərəvəzli və onlardan hazırlanmış ekstraktlar var ki, bunlar da metabolizmanın sürətlənməyinə dolayı yola da olsa təsir göstərirlər. Və kafeinə, məsələn, qəhvələrin tərkibində olan kafein metabolizmanı sürətləndirir. Nə gözəl. Amma gün ərzində onun da istifadəsi diqqət eləmək lazımdır və qəhvə deyən zaman gedib Amerikano və Espressonun, Türk qəhvəsindənsə, gedib orada, nə bilim,
içerisinde süt, sirop vesaire onlardan yok. Şekerli, sütlü. Veya da ki adi Amerikanı belə istifadə edəndə yanında büyük bir dənə kek, tort vesaire yok. Bunları nəzərdə tutmuruq. Sadə qəhvə yanında su. Su niyə önəmlidir? Çünki qəhvə istifadəsi su itkisini belə deyək, təmin edir deyə bədən öz suyunu itirir, lazım olan suyunu. Və biz onu həmin yerinə qoymalıyıq. Bizim indi sorumuz var. Əziz həkimimiz, gəlin baxaq görək, ümumiyyətlə kamera qarşısında, mikrofon qarşısında olan vətəndaşlarımız bu suala necə cavab veriblər? Biz axı yeməyi çox sevirik xalq olaraq. Gəlin baxaq. Bəhri saxlayırsınız mı? Xeyr. Niyə görə? Ümumiyyətlə bəhri saxlayanların münasibətiniz necədir? Yaxşıdır, amma prostdakı az qaldıqlarına görə gün ərzində immunitetlərin düşməsinə səbəb olur. Özüm idmanla məşğul oluram deyə bəhri saxlamıram. Ola ki, mənə kifayət eləyir də. Mən görünüşə qədər önəm vermirəm. Daha çox yemək daha yaxşıdır da, çünki bir dəfə gəlir riayətə, yemək lazımdır. Bəhriz də saxlamaq məncə ehtiyac yoxdur. Düzgün qidalansan, həm sağlam olsan, həm də ki, istədiyin çəkişə gəlib çıxırsan. Küçədən, bacadan, kim hansı şəraitdə hazırlayır, o yeməklərlə qidalanırlar və nəticəsi də belə olur. Ona nə qədər pəhriz edirsən elə, onun nə xeyir olacaq? Pəhriz o deməkdir ki, sağlam qidalanmaq. Mən bunu belə başa düşürəm. Xeyir, saxlamıram, əksinə kökəlmək istəyirəm. Niyə görə? Çox ağrığım, düşünürəm, yaşıma və boyuma görə. Ona pəhriz saxlayanlara da münasibətim normaldır. Düşünürəm ki, pəhrizi düzgün saxlasınlar, düzgün qidalanaraq və idman növlərindən istifadə edərək. Pəhriz saxlamaq mənə gəlir ki, o qədər də yaxşı deyil. Ona görə ki, pəhriz orqanizmi çox şeydən məhrum eləmək deməkdir. Ondansa da aktiv idmanla məşğul olmaq və buna da uyğun qida qəbul eləmək lazımdır. Mən əslində qalanda şəşəxan səsiyəm. Həkim də tələb edir ki, pəhriz saxlayıram. Mən düzdür, insulin iynə vururam, amma pəhriz saxlamıram. Niyə görə? Ona görə ki, dünyaya gəlmişəm yeməyə, içməyə, yaşamağa da. Ona görə. Dietoloqun yanına getmişəm, yazdığı listəyə uyğun olaraq saxlamışam. Dərmanlarla yoxsa necə? Dərmanı yox. Necə bəs? Məsələn, deyir ki, həftənin, məsələn, səhər bu yeməklərdən istifadə elə, kofi iç, acı, günorta, fərqli yeməklər, axşam fərqli yeməklər. Sonra saat 6-dan sonra yeməyi kəsim. Mən özüm idmanla məşğulam deyə, mən pəhriz saxlamıram. Bəli, dostlar. Gördü sorğunu və təbii ki, artıq studiyada həkimin üz ifadələri dəfələrlə dəyişdi və mən artıq başa düşdüm məsələ nə yerdədir. Qısa bir necədir, fikrinizi söylərsiniz və bilirəm ki, hazırda Qarabağı sevən insanlar da düşünürlər və müəyyən sirləri əldə etmək istəyirlər ki, ümumiyyətlə, siz bu futbolçulara yeməyi qramla mı verirsiniz, ən çox kimi yedirdirsiniz, ən çox kimi yeməyin alırsınız ki, sənə çox olmaz yemək. Yəni, necə bunu tənzimləyirsiniz? Təbii ki, futbolçular profesional idmançılardır və onlar sağlamlıqların qeydinə birinci növbədə özləri qalırlar və biz nəzarət edirik və tövsiyələrimizi veririk. İdmançıların qidalanması çox, belə deyək, qramaj dediyimiz məsələ, hə, biz sadə vətəndaşlarda qramaj məsələsi çox da fikir verməsək də, amma idmançı ona fikir vermək məcburiyyətindədir. Adicə, oyun zamanı, oyundan əvvəl və yaxud da məşqdən sonra, oyundan sonra nələr yiyəcəklər, hansı qramajda, hansı zülallı, karbohidratlı, yağlı qidaları yiyəcəklərini qabaqcadan proqramlaşdırırıq. Hətta qidadan başqa biz onların performanslarını artırmaq üçün müəyyən idman qidalarına, qida əlavələrinə fikir veririk ki, performanslarına daha da yüksəldə bilək. Və bunun üçün də sport nutrition specialist diplomundan sahibəm ki, hansı ki, 2 ildən biz sertifikatlaşdırılıq və imtihan verdikdən sonra o diploma sahib oluruq və orada bir neçə dünyaca məşhur klubların dietoloqları olur ki, onların həm fikir olaraq öz belə deyək, təcrübəmizi artırırıq. Və bütün dünyada bu belə. Elə olur ki, hansısa futbolçu belə yeməyini azaldanda əhvalı pis olur. Deyir, mən oynamıram. Mən oynamıram belə. Təbii ki, futbolçular da unutmayaq ki, insandır. Onlar da aralarında yeməyi çox sevənlər olur. Ən bəlkə ad çəkək, maraqlı tamaşaçılar. Ən iştahlı, ən çox yemək istəyən futbolçu Qarabağda kim olub? Və ya kimlər? Ən çox yemək yiyən yox, yəni iştahlısı təbii ki, xarici futbolçulardan düzdür yerləşdirmiş. Richard Almeida var məsələn, bizdə Bədavi Hüseynov var, Rahil Məmmədov idi, o da transfer oldu yeni Porsche klubuna. Yəni, belə futbolçulara qeyd eləmək var. Yeni gələn transferdən futbolçulardan Braziliyalı Juniorunu qeyd eləmək olar. O da çox sevir keyfiyyətli yeməyi və yaxşı yeməyi. Bəs bizim yeməklərdən verirsiniz onlara, yoxsa onu da pəhrizlə? Veririk, məsələn, ara günlərdə olur ki, adi məşq günləridir. Orada bəzən
müəyyən bir fərqli menyulara üz tuturuq. Amma məsələn bu gün bizim kamp günümüzdür və sabah oyunumuz vardı. Biz bugün bizim təlim məşq toplantımız olacaq, qalacaq bazada, məşqimiz də, yeməyimiz, hər bir şeyimiz orada olacaq. Və dolayısıyla sabah oyunumuz vardı. Bugünkü qidalanma və prosedurlar çox önəmlidir ki, sabahçı gün futbolçular həmin oyuna daha hazır formada çıxa bilsinlər. Ona görə futbolçular belə bahalıdır, eləmi? Yəni, həqiqətən, bu yaşayış deyil, həqiqətən. Sabah mən çox oyuna gedəcəm, bugün qramla mənə yemək verir həkim ki, bundan o tərəfi yoxdur, olmayacaq. Əslində, tamaşaçılar ancaq oyun vaxtı baxırlar ki, çıxdı 90 dəqiqə oynadı, məsələn, filan şeylərə sahibdir. Amma arxa fonunda doğrudan da əziyyət çəkirlər, doğrudan da profesional həyat tərzi çəkirlər. Böyük bir zəhmət var, onu görmək istəməyənlər çoxdur bəlkə də. Doğrudan da zəhmətləri heç zaman da yerdə qalmır. Kim ki əziyyət çəkir, sonunda da bəhrəsini görür və bu içi bizim futbolçular qarşı. Sonunda tox verirsiniz onlara, tam səmbi, çünki karbohidrat. Təbii ki, olur. Mən bunu tamamilə səmbi qeyd edirəm. Olur ki, müəyyən bir xoş günlər olur. Məsələn, hansısa bir futbolçumuzun övladı dünyaya gəlir. Mənlə danışır ki, məsələn, hansısa tort növünü və sifariş eləsəm olar, hardan alsam olar. Adi məşq günüdür. Təbii ki, oyunları bir-iki gün varsa, məşq günlərindən sonra müəyyən bir miqdarda məşqdən sonra tort yeməyə icazə var təbii ki. Onlar da yeyirlər. Təbii ki, idmançılar da bizim kimi insandırlar. Amma diqqət etmək məcburiyyətindədirlər. Çox ağır bir həyat tərzidir. Şirindən danışmışkən, şəkərdən danışmışkən az əvvəl də qeyd etdiniz. Doğrudan da şəkər artıq bir dəhşətli bir prosesi çevirir dünyanın hər yerində. Çünki təmiz əsli şəkər deyil demək olar ki. Və Azərbaycandadır mı, yoxsa dünyanın hər yerindədir mi, bilmirəm. Qadınların şirniyyatda daha çox marağı var, daha çox şirin yemək istəyirlər. Bunun səbəbi nədir maraqlıdır? Bunun səbəbi əslində gedək elə şokoladın tərkibinə. Şokoladın tərkibində triptofan amin turşusu var ki, bu da serotonin hormonu, xoşbəxtlik hormonunun ifrazında birbaşa rol oynayır. Və biz adi 1-2 dilim şokoladı yiyən kimi özümüzü xoşbəxt edirik. Hamısı günahkarı triptofan amin turşusu dəsində. Amma həkim, icazənizlə müdaxilə edim. Axı, indiki şokoladların tərkibi məlum deyil nədir? Mən böyük şübhə ilə yanaşıram ki, indiki şokoladların tərkibində az da olsa siz dediyiniz kakao yağı və yaxud kakaodan istifadə olunub. Bu nədirsə, mənə ki, psixoloji bir məqamdır, deyilmi? Təbii ki, şokolad deyiriksə, tərkibində kakao olması mütləqdir. Sadəcə kakaonu İndi birisi də müxtəlif qida əlavələri, dadlandırıcılar, emulqatırlar və s. qatırlar. Amma təbii ki, ölkəyə müəyyən bir qida idxal olunursa, o mütləq yoxlanılır və sertifikat da belirir ki, tərkibində nə qədər kakao var, tərkibində bu var deyə. Yəni, zənn edək ki, var. Bəli, arada mən özüm də istifadə edirəm. O, təbii keyfiyyətli qidalanmağa üstün verirəm. Keyfiyyətli bazarda məhsullarımız da var. Hər bir istehlakçını biz dəvət edirik ki, hətta şokolad belə aldıqlar zaman seçici davransınlar. İqar mənim, qadınların meyli olmağı yəndir mənim üçün biraz qaranlıq qaldı. Yəni, xoşbəxt olmağı kişilər istəmirmi ancaq? Qadınlar daha çox xoşbəxt deyilmi ölkədə, ona görədim. Nədən irəli gəlir bu? Yox, sadəcə olaraq dad məsələsidir burada. İradə məsələsinə gələndə biz kişilərin iradəsi, biraz qadınlar küsəcə incəcək bizdən. O pəhriz məsələlərində qadınların müqayisədə kişilər daha iradəlidir. Ona görə ölkənin yarısı qarınla gəzir, həkim. Mən özü təcrübəmdən misal göstərirəm pasiyentlərdən. Məsələn, bir kişi əgər beyninə qoydusa, yaxşı formaya düşəcək, idmana başlayacaq. Yəni, onun demək olar ki, 70-80%-ı sonda hədəfə nail ola bilir. Qadınlarda o qədər bəhanələr var ki, filan şey oldu, məsələn, bəhrizi pozdum, kontrol maliyyə gələ bilmədim, məsələn, biri o, depresiyaya düşdüm, çox bəhanələri var. Biz ikilərsə düzük. Yəni, əgər istəyiriksə çəkisi almağa, hədəfimiz ancaq orayla getmək olacaq. İkişi qadın olaraq da ayırmasaq, təbii ki, bütün biz izləyənləri dəvət edirik ki, mütləq bədənlərinin qeydində qalsınlar, mütləq formada ümumiyyətlə pəhriz nədir, diyet nədir, nə olduğunu diqqətli formada araşdırsınlar, şərait varsa mütəxəssisə müraciət etsinlər, fiziki aktivliyinə məşğul olsunlar, stresdən uzaq olsunlar. Bir balaca sualım var, çox qısa çünki verilişimiz sonaya. Hamı deyir ki, su üçün. Doğrudur. Düzdürmü? Yuxudan duran kimi, oyanan kimi birinci sizin qida qəbulunuz ümumiyyətlə su olmalıdır. Nəyə görə? Kimisi 6 saat yatır, 8 saat yatan var, 7 saat yatan var, 12 saat yatan var məsəl üçün. Biz yatdığımız yerdən belə enerji və su itiririk. Yatmamışdan əvvəl çəkinizi ölçün. Nə qədər su içmək lazımdır səhər? Yuxudan oyanan kimi çəkidən asılı olaraq 1-2 fincan arası su içmək tövsiyə edir. Biri 120 kq-da onu yarım fincanla doyuzdura bilməli, yaxud 2 fincan istehlak edə bilməli.
70 kilogram olan bir şəxs, 65 kilogram olan bir şəxs 250-300 ml su ilə kifayətlənməlidir. Yatan zaman biz hava damcı yolu ilə bədənimizin 70-80% belə deyək, artıq yağlarını belə biz nəfəs yoluna atırıq bayraq. Çünki ağciyərlərimiz birincili səbəbi ifrazat orqanlarıdır. İqanım, təşəkkür edirik. Çox maraqlı söhbətdir. Üzülü sanki artıq proqramımızın sona çatdıq. Ona görə sözünü kəsməyə məcburiyyətində qalırıq. Əziz tamaşaçılar, sonda ənənəvi olaraq mən geyimimə görə Rodrigo Geyim Mağazaları şəbəkəsinə təşəkkür edirəm. Siz də hazırda ekranda gördüyünüz ünvanlara gedib Rodrigo'dan geyinə bilərsiniz. Və ən böyük təşəkkür isə sizə, siz tamaşaçılara edirəm ki, bizi izlədiniz. Minnətdarım. Əziz xanımlar, eşitdinizdə nə dedilər? Dedilər ki, qadınlar arıqlamamaq üçün min bir bəhanə gətirirlər, amma kişilər dedisə, arıqlayıram, hədəfə tez nail olurlar. Mən buradan xanımlara səslənirəm, əziz xanımlar, gəlin şirniyyatdan, unlu o bulkalardan, çörəklərdən imtina edək, gözəl formada olaq ki, gözəl geyimləri də geyinəndə ürəyimiz açılsın. Gözəl geyimlərin ünvanı isə Poison Park'dır. Gedin ora, ürəyiniz istəyən ölçüdə, formada, rəngdə geyimlər əldə edin. Mən də məhz bugün oradan geyinmişəm və verilişimizin baş sponsoru var. Kalorisi sıfır, xeyri isə minlərlədir. Nədir bu? Çaydır, bəli, final çaydır. Həm bizim sponsorumuzda, həm də çox faydalı bir içkidir. 30 ildik həyatımızda olan final çay öz keyfiyyətini qorumaqla bir klasikaya çevrilmiş və ölkəmizin bütün bölgələrində sevilər içilməkdədir, illərdir. Dəyişməyən keyfiyyəti və dadı ilə final çay doğrudan da klasik olmağa layiqdir. İllər ötsə də, insanlar və məkanlar dəyişsə də final çay ilk günkü keyfiyyətini, orijinallığını, ləzzətini və təbiliyini qoruya bilib, süfrələrə dad qatan. Özəl günlərimizdə, söhbətlərimizə sirdaş olan və ölkəmizin bütün bölgələrində sevilərək içilən final çay öz doğum bergamot ətri və dadı ilə çay sevərlərə fərqli hisslər yaşadan yeni Ultra Earl Grey çeşidini təqdim edir. Təbii bergamot ətri çaya xüsusi qeyri-adi xoş ətir və dad verməkdə yanaşı nostaljanlar yaşadır. Final çay o bir klasikadır. Əziz dostlar, özünüzə yaxşı baxın. Sabah yenə görüşürük. Sağ olun.